29 ildən sonra bacılarının axtarışına çıxdı. Anadan nə böyükdür bacı? Onlar mən ana əvəzi bağrına basıblar. Faciələrlə dolu həyat hekayəsi. Ağır xəstə idi valisədə. Məhəmmədə bacıları ilə bağlı hansı xəbər veriləcək? Xahiş edirəm sizi, mən bacılarımla görüşdür. Sən axtarıramın dəhşətli araşdırması. Az sonra sən axtarıramda. Salam, xoş gördük sizə, tamaşaçılar, hər kəsi salamlayıram. Gülnarə xanım, neynəmsiniz? Bu, hər kəs deyir ki, o nəyə açacaqdı, nəyə tökəcəkdi, bu günləri yolda, harada. Təsəvvür eləyirsiniz, hara gedirəm, məndən Gülnarəni soruşurlar. Heç mənim özümü soruşmurlar, demirlər ki, necəsən, nə tərsən, neynirsən. Amma hər kəs Gülnarəni soruşur. Bu nə məsələdir, ay Gülnarə? Səni sevirlər, yoxsa? Necə? Nə? Nə? Prosto bu, həkim idunla gedəcəkdim sütən qabağında. Bizimki burası biraz acıqlandı ki, yəni belə, sonrası da öz aramızda barışdı. Həkimin də buradadır, Elşən doktor da gəlib. Gülnarənin dişlərini gözəlləşdirən, dəyişəcək doktorumuz Elşən doktor da bura gəlibdir. Bugün buradadır, mən dəvət elədim. Sağ ol ki, dəvətimi qəbul edib gəldi. Çünki bugün əslində Lazer Büyük Estetik Klinikalar Şəbəkəsinin həkim kosmetoloqu Nigar xanım olmalı idi efirdə. Amma Nigar xanım Türkiyədədir və çox gözəl yeniliklərlə qayıdacaq, sizi gözəlləşdirəcək, əziz xanımlar. Çox böyük bir addımlar atılacaqdır Lazer Büyük Estetik Klinikalar Şəbəkəsinə və bunu Nigar xanım eləyəcəkdir. Ona görə Nigar xanım təhsillə bağlı hal-hazırda Türkiyədədir. Mən də dedim, ay Elşən doktor, bu boyda əziyyət çəkmisən, intiqamın sözü olmasın, bir jigolinim... Bir jigolinin pulunu xərcləmişsən, sən mənim Gülnarəmə, gəl heç olmasa otur, sən o gözəl üzünü görək, o gözəl... Heç olmasa gəl mayanı çıxar. Ehtiyacı yoxdur, inan mənə. İntiqam, mən bütün doktorlarımı sevirəm, hər biri çox dəyərlidir ki, buradadılar, sən axtarramdadılar. Amma inan mənə ki, Elşən doktorun heç bir reklama ehtiyacı yoxdur. Bugün o neçə pasiyentini... Belə deyək, sabaha və ya saat 8-dən sonra görüşlərini, müayinələrini salıb gəlib bura. Sağ olsun, məni qırmadı ki, yəni mən dedim ki, onsuz da bugün kimsə çıxmalıdır da buradan. Xahiş edirəm, gəl, heç olmasa biz danışaq ki, sən bu Gülnarəni necə gözəlləşdirirsən, neynirsən, nə iş görürsən. Xoş gəlmişsiniz hər biriniz və qeyd edeyim ki, elə qonaqlarımızın təqdimatı ilə başlayaq. Lazer Beauty Estetik Klinikalar Şəbəkəsinin doktoru, estetik və kosmetik stomatoloq. Bu kosmetik nədir, doktor? Ümumiyyətlə, estetik-kosmetik ayrılır. Məsələn, estetik stomatologiyada funksionallıq və görüntü önəmlidir. Amma kosmetik stomatologiyada əsas görüntü önəmli olur. Yəni, bir az funksionallıq orada ikinci hissədə qalır. Məsələn, həddindən artıq... Vallahi dəhşət. Yəni, mənə kosmetik və estetik bu dəqiqə lazımdır dişlərimə. Sizin dişləriniz çox güzəldir. Biz də deyirik bir dişdir, nə var ki burada? Yox, intiqam. Bu boyda dişdə görünə dişlərdir. Saç və diş bir insanın üzü üçün ən önəmli. Onu gözəl də göstərə bilər, çirkin də göstərə bilər. Saç və diş, bu çox önəmlidir. Nəysə, xoş gəlmişsiniz. Və mənim canım, yazıcı, dramaturq Elnurə xanım Abdullayeva studiyamızdadır. Həmkarım İntiqam Valihoğlu studiyamızdadır. Fetal klinikanın radiologu Elnarə xanım Sərdarova studiyamızdadır. Xoş gəlmişsiniz və eyni zamanda bizim dəyərlimiz tibb elmləri doktoru Profesor Nadir İsmailov studiyamızdadır. Nadir mənim, xoş gördük, uzun müddətdir görüşmürdük. Xahiş edirəm, tez-tez görüşək. Tez-tez, siz bizim üçün çox dəyərlisiniz. Sizin kimi insanlar bizim üçün çox dəyərlidir. Bu cür peşəkar insanları, bu cür illərlə sözünü demiş insanların məsləhətlərinə, onların daim bu cür efirlərdə olmasına, bu cür sosial layihələrdə olmasına çox-çox-çox ehtiyac var, əziz tamaşaçılar. Və bir az sonra da Aytən Sonsuzluq Mərkəzinin rəhbəri Aytən xanım Səfərova studiyamızda olacaq. Hər birinizi xoş gördük, biz başlayırıq və axtarışlarımızdan başlayaq. Səidə,
Aysel, Raimilə, İftixar və Günay. Aysel, Səidə və Günay ilə bağlı mən demişəm ki, bizim xəbərimiz var. İndi Bibi xanım da burada yoxdur. Keçən gün biz Mehriban xanım Aysel'in anasını çağırdıq. Çünki Aysel ilə bağlı Gəncədən xəbər almışdıq. Bizim çəkilişlərimiz vardı. Mehriban xanım həmən çəkilişlərə baxdı. Çox təəssüf ki, bizim bu dəfədə Aysel ilə bağlı axtarışlarımız belə deyək, göyün o müəyyən bir qatından təkrar yerə indi. Biz uzun müddət idi ki, Gəncədə Aysel bildiyimiz həmən xanımın arxasınca düz 3 ay idi ki, axtarış aparırdıq. 3 ay idi ki, bizim axtarış qrupumuzun bəzi üzvləri Gəncədə idi. Amma çox təəssüf edirəm ki, bu Aysel olmadı və ona görə də mən bunu müzakirəyə də çıxartmadım. O ki, qaldı Səidəyə və Günaya. Bilirsiniz ki, Günayın yoxa çıxmasında adı hallanan Şəhla xanım, biz onu efirə bağlayacağıq. O, Günayın yoxa çıxmasında birbaşa günahlandırılan şəxsdir. Bunu Günayın anası da söylədi. Rusiyanın bir şəhərindən başqa bir şəhərinə Günayı aparmaq və sonra da Günay yoxa çıxıbdır. Çox maraqlıdır. O ki, qaldı Səidəyə. Səidəni əmisi Əlisa və əmsinin oğlu Əfrail ilə bağlı bizim araşdırmalarımız var. O cümlədən Əlisa ilə Əfrailin yaxın dostları hesabı olunan Ceyhun və Rövşən. Biz o dostluğu da yeni müəyyən etmişik ki, onların Səidəyə qədər də yaxın münasibətləri olmuşmuş. Çox maraqlıdır. Və Ceyhun, Rövşən Səidəyə qədər masallıdan daha bir neçə qızla ailəli olması ilə də bağlı xəbərlər almışıq. Onunla da bağlı araşdırmalarımız gedir. Belə, ikili ekranlarda siz xarici ölkələrdəki axtarışlarımızı görürsünüz. Hər birinizdən ricam budur ki, bax, bu axtarışlara diqqətlə baxın. Həmən şəxslərlə bağlı hər hansı bir məlumatınız varsa, 050-501-0147 və ekranda gördüyünüz digər nömrələrimizlə, sosial şəbəkələrdəki hesablarımız, kontakt, o cümlədən deməli, Instagramda, Facebookda bizim şəxsən Xoşqədən Baxşəliyevanın hesabları var mənim Instagramda. Deməli, öz şəxsi hesabım, o cümlədən Sən Axtarıram hesabı var. Düzdür, indi mənim adıma çox adam, Sən Axtarıramın adına da çox hesablar açılıb. Ona mən istəyirəm ki, sizlərə bildirəm ki, harada ki 1 milyondan yuxarı izləyici gördünüz, bilin ki, o Xoşqədəm xanımın hesabıdır, yəni mənim hesabımdır, oradan yazın bizə. O cümlədən Sən Axtarıram. 200 mindən yuxarı izləyicisi var Instagramda, gördünüz, həmən hesablardan bizə yazın. Axtarışlarınızla bağlı problemləriniz ilə bağlı, bütün dərd və sərlərinizlə bağlı bizə müraciət edə bilərsiniz. O cümlədən axtarışlarımızla bağlı. Qeyd edim ki, Xoşqədəm Hidayət qızının rəsmi YouTube səhifəmizdə var ki, YouTube səhifəsində də bizə yaza bilərsiniz. Abbasov Təvəkkül Əmir oğlu axtarılır. Moskvaya gedib 1996-cı ildə. Baxşov Azər İmamətdin oğlu axtarılır. 2012-ci ildə Qazaxıstana gedib. Hacıyev Barat Azay oğlu axtarılır. 98-ci ildə Tümenə gedib. Nəzərov Vagif Talıb oğlu axtarılır. 98-ci ildə Latviyaya gedib. Zeynalov Hüseyin Cəmil oğlu axtarılır. 78-ci ildə Ukraynaya gedibdi. Abıtalıbov Niyazi Cəmil oğlu 1988-ci ildə Moskvaya gedibdi. Ağakişiyev İlham Gülməmməd oğlu 1996-cı ildə Tümenə gedib və digər oxumadığım şəxslər ki, var ikili ekranlarda gedir. Əziz tamaşaçılar, bu şəxslər və digər izləyəcəkləriniz, izlədiyiniz axtarışda olan şəxslərlə bağlı hər hansı bir məlumatınız varsa bizimlə əlaqə saxlayın. Bəli, bu şəkillər çox uzun müddət əvvəlin şəkilləridir, deyə bilərsiniz bəzilərinizdə. Hər kəs də bilir ki, bu şəkillərlə kimisə axtarmaq, tapmaq çox çətindir. Amma adların, soyadların görürsünüz, eşidirsiniz, baxırsınız. Bəlkə də bu şəxslərlə bağlı hər hansı bir məlumatınız var. Varsa, bizimlə əlaqə saxlayın. Və bu arada qeyd edeyim ki, həftənin 6-cı günü Mingəçevirdə Türkiyənin ən məşhur ortoped travmatoloqu Mahmud hocamız olacaqdır. Mahmud bəyin qəbuluna yazılmaq istəyən Mingəçevirlilər və Mingəçevir ətrafında rayonlar ki var, o rayonlardan gəlmək istəyənlər, Bakıya gələ bilməyənlər, kök hücrə istəyənlər. Azərbaycanda qeyd edeyim ki, Mahmud hoca Türkiyənin bu sahədə bir nömrəli
hocasıdır ki, hal indi Azərbaycandadır. 050 994 98 90 təkrar edirəm. 050 994 98 90-a zəng eləyirsiniz. Mahmud hocanın 6-cı gün Mingəçevirdə qəbuluna yazılırsınız. Vaxta çox az qalıb, yazılmayanlar qəbul edilməyəcək. O cümlədən aksiyalarımız gedir nömrə 1 psixologiya mərkəzində. Az təminatlı ailələr üçün ödənişsiz, pulsuz, parasız aksiyalar gedir. Övladınız autizmdən əziyyət çəkirsə, nitqində problem varsa, psixoloji problemi varsa, o cümlədən elə yeni ailə qurmaq istəyən cütlüklər var və ya ailəsində belə də yola getməyən problemi olan ailələr var. Psixoloqa ehtiyacınız var. Nömrə 1 psixologiya mərkəzində ən peşəkar psixoloqlar fəaliyyət göstərir və ödənişsiz aksiyalarında iştirak edə bilərsiniz. 051-563-0147 051-563-0147 əlaqə nömrəsidir. Zəng eləyin, pulsuz aksiyada iştirak eləyin. O cümlədən Jalə Qarayevanın psixonevroloji mərkəzində bu aksiyalar davam edir. Müraciət edə bilərsiniz. Epilepsiyadan, yaddaşında problem, migren, baş ağrısı, beyin qan dövranında probleminiz varsa 050-363-1002 050-363-1002 əlaqə nömrələrimizdir. Ümumiyyətlə, siz baxın, sən axtarırama daim. Burada bizim xüsusi aksiyalarımız keçirilir və bu aksiyalar sırf sizlər üçün də əz tamaşaçılar. O ki, qaldı axtarışlarımıza. Burada güzəl bir insan var, Məhəmməd var. O qədər üzülürəm ki, Məhəmməd üçün. 29 il əvvəl Türkmenistandan gəlibdir. Ay, Məhəmməd, mikrofonu götür. Gəldiyeva Xədicə Ulsavar İcavay. Bəli. Bacılarındır. Ən son şəkilləridir, eləmi? Bəli. Necə bacı idi sənə onlar? Qəşək. Mən üçün pisdə. Hamması uğur sapardı. İkisi də mənə pis olmayıbdı. İndi də imkanım yox, gidib görüşəm. Olar hayısı sağdı, hayısı rəhmədə gidibdi, bilə bilmirəm. Gidiş gəlişimiz yoxdu, telefon nömrələrini də bilmirəm. Ən çox bu bacılardan kimi çox sevir? Uğur Sapar. Uğur Sapar. Uğur Sapar. Bəli. Niyə onu çox istəyirdin? Aranızdakı bağ nə idi? Pis olmayıbdı bana. Yoldaşın buradadır mı? Bəli. Hanı? Gəl bura, gəl. Mikrofonu götür. Var mı sənin bacın, qardaşın? Var. Görüşürsən? Var. Yox, Moskvadadır, qardaşımın biri, Rusiyada. İkisi buradadır. Axırıncı dəfə nə vaxt görüşmüşsün? Özümünkünlə. Nə bilim, görürək. Xeyir işdən xeyir işə. Necə? Xeyir işdən, toydan toya. Sonuncu dəfə nə vaxt görüşmüşsün? Neçə il əvvəl? İndi bir qohumuz üstünə sağlıq, şəhid olmuşdu, orada gördük. Sentyabrda. Şəhid olanda orada gördüm hamısını. Bakıda, burada qalırlar. Sumqayıtda. Biri də rəhmətə gedir. Qardaş bacı nə deməkdir? Sən Məhəmmədin bu neçə illik, 29 illik həsrətini necə unutdurursun? Bilə baxanda pis döyülü, yaxşı qardaşın bacının başına dönüm. Mənə qardaş bacıdan da irəli olub qaynlarım, baldızlarım. Çox gözəl olub. Mən onlara ana əvəz olmuşam. Anaları ölüb, ana əvəz olmuşam. Pis döyürlər, yaxşı. İki yaşları var idi bunların anası öləndi. Bunların mı? Anam 89-cu ildə rəhmətə idi. Bacılarının neçə yaşı var idi? Bacıları ailə qurmuşdu ikisindən başqa. İcrava ilə Nənəgüldən başqa. O, bunlar ailə qurmuşdu, yaxın kəndi idi. Gedib gəlişimiz var idi. Yaxşı idi, pis döyürlər. Siz baxdınız ana öləndən sonra. Onlar, mən analarını görmədim, mən gedənlər, mənimdən bir az qavaq ölmüşdü. Sonra... Siz necə oldu Məhəmmədlə tanış oldunuz? Oldu da.
Necə yəni oldu? Necə oldu? Mənim üçün çox maraqlı. Azərbaycanda kimsə deyildi olmadı. Mi? Oldu da. Evləndi, şükür. Bugünkü günə şükür, balalarım var. Hansı rayonda yaşayırdı? Mən Gədəbəydə. Gədəbəydə. Oradan səni də o vaxtı qızları çox 80-ci illərdə verirdi. Mənim əmim qızı oradaydı, onun səbəbindən bundan. Orada tanış oldu. Dedi, içmir, çəkmir. Belə sakit adamdı. Neçə yaşın var idi ailə quran? Mənim ikinci ailəmdir. Məhəmmədlə neçə yaşında ailə qurdu? Mən elə bir 28 ad olardı. Çox da 30 ildir getmiş. Xoşbəxt. 57 yaşım var indi. Hə, yox, çox pis deyirlər. Yaxşı ailə deyirlər. Deyirəm, birdən o bacılara görə, ataya görə Məhəmməd çıxıb get sonra. Arxasınca gedəcəksən? Uşaqlar getsə niyə getmirə? Uşaqlar burada ailə qurur. Hə, Məhəmməd. Özə bura vətəndaşını qəbul edirik də bu. Bura vətəndaşını qəbul eləmişəm, ora mən gedə bilmərəm. Bəlkə nə tərş otansa. Məhəmməd, bu neçə ildə, ümumiyyətlə neçə qardaş, neçə bacı idiniz ailədə? 6 bacı, 4 qardaş. 6 bacı, 4 qardaş. Xədicəni xatırlayırsan? Bəli. O ailəli idi? Hə, 2 uşağı var idi, bir oğlu, bir qızı. Bir oğul, bir qızı var idi. Desəm ki, Xədicə buradadır, gəlib, gör, 20, neçə il olur? 29 ili olur da. 29 ildən sonra desəm Xədicə studiyadadır. Bu gecə yatmıyor, Xoşqədəm xanım. Gecə yatmıyor, ağlayıb, ürəyi töyüşür. Qalxısı vermişəm. Deyir, görəm, bir gün göstərəcəklər mi? Niyə göstərməyə? Niyə demir ki, ay Allah, bu göstərmək bitsin. Virtual görüşlərə nifrət edirəm mən. İstəmirəm virtual görüşləri. Yetər bu Skype, yetər, yetər, yetər. Deyim ki, gəlir, qapının arxasındadır. Mən özüm gedəcəydim 2010-cu ildə. Maşın vurdu, xadiməçi idim yolda. Maşın vurdu, mən xurtxaşıl elədi. Qaldım belə, gedənmədim. 8 ay qardaşım baxdı. Özünüz verdiniz. Deyəcəkdim bu 29 ildə. Yox, gedəcəkdim, özüm gedəcəkdim. Maşın vurdu, gedəm. Sual vermək istəmirəm, çünki o qədər sifətində bir məyusluq deyimi, bir nə bilmək, onu izah edə bilmirəm. Onun o görüntüsünü mən izah edə bilmirəm və sual verə bilmirəm, amma sizə özümü tuturam, görürəm siz... Daha çox məsumluq. Məsumluqdan daha çox. Bəli, bəli. Və mən sizə üzümü tutub deyirəm. Necə olar? Bəs onun, o bacılarından onu 27 il necə ayırdınız? Nə olur olsun çalışın? Ayırmaq yox, Kəmalə xanım. Kəmalə deyil, Elnurə xanım. Ayırmaq yox. Biz gəldik, gələndən sonra tam ələ qalar kəsildi. Telefon nümrəsi zat da o vaxt yox idi da. Əmim qız oradaydı, onun vərəsəsi, atası öləndə. Siz necə olduk atası öləndə dedik ki, onların telefon nümrəsi. Aydındır, başa düşdük. Siz necə oldu ki, gəldiniz Azərbaycana? Bəlkə sizi də kimsə aldadıb gətirib bura? Yox, yox, yox. Atam rəhmətli telqrama vurdu. Özü İskəncədə balnisədəymiş. Buradan telqrama vurdu ki, anan ölüb gəldinə. Sən də gəldin ki, anam sağdı. Biz də gəldik, anam sağdı, özü xəstəxanadadır. Ondan sonra da dünyasını dəyişdi, üstünə sağdı. Elə qaldıq. Mən elə gəldim, amma bir qurulmuş işdir bu, Xoşqədəm xanım. Bir qurulmuş işə bənzəyir ki, qızını oradan gətirmək üçün, bəlkə də bu bir qurulmuş iş idi, sizi gətiriblər oradan. Türkmənistanda Xoşqədəm xanım dedi, o vaxtı Gədəbəy rayonundan çox bəzi rayonlardan qızlar orada ailə qururdular. Yox, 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 mən getmək imkan olmadı sonra. Yox, gedəcəkdi, sonra da ha dedim, gedəm. Məhəmməd. Maşın vurdu, mən üçün sağlıq, gedə bilmək. Ən çox kim istəyirsən? Xatıcə, oğul Sapar. Enəgül, ikisini də çox istəyirəm. Xədicə, Uğur Safar. Bir kim? O şəkildə olanın... Enəcan, Ceyran. Anarki Xədicədir, bəlkə də Uğur Safardır. O üçünün şəkilini gətirməmişəm, nə qardaşlarının. Bunu o vaxtı atam giləxdalına xatirə yazıb göndərmişdim, o şəkildi. Məhəmməd, bu illər ərzində, bu 29 ildə həyat yoldaşının... Bütün qohum, əqraba, qardaşları yanında olub. Hər dəfə onları görərkən, hər dəfə o tədbirlərdə olarkən hansı hissləri keçirirdin? Hamı evində, hər kəs öz bacısı, qardaşı, amma sən tək.
Bəli. Hansı hisləri keçirirdi? Mənə var. Uşağım heç var. Gizlinə çəkilib ağladığın anlar oldu mu? Olmayıbdı. Olmayıb. Reklamlara ayrılaq. Reklamlardan sonra devam edəcəyik. Kanal dəyişməyin. ...29 ildən sonra bacılarının axtarışına çıxdı. Anadan da böyükdü bacı. Bunlar mən ana əvəzi bağrına basıblar. Faciələrlə dolu həyat hekayəsi. Ağır xəstə idi valisədə. Məhəmmədə bacıları ilə bağlı hansı xəbər veriləcək? Xahiş edirəm, siz mənim bacılarımla görüşdür. Sən axtarıramın dəhşətli araşdırması. Az sonra sən axtarıramda... Davam edirik, tamaşaçılar. Zərifə isə 2011-12-ci illərdə sən axtarırama bir müraciət etmişdi. Öz qardaşı Valihə axtarırdı. Nə etməlisiniz indi? Mikrofonu götürməlisiniz. Can, mən görəndə ki, bacılar, qardaşlar bir-biri axtarır, mən həqiqətən çox sevinirəm. Çünki atalar, analarımız olmasa da, sonradan o ailəni yaşadan, o bağları qırılmasına imkan verməyən bacıdır, qardaşdır. Məsələn, Məhəmməd bugün danışdıqca göz yaşları ilə danışır. Çünki nə qədər xoşbəxt olsa da, övladları olsa da, amma bacı başqa bir şeydir, elə deyilmi Məhəmməd? Götür mikrofonu səndə. Qardaş başqa bir şeydir. Bəli. Nə qədər övladların da olsa, nə qədər xoşbəxt da olsan, heç kimsə deyə bilməz ki, elə bir gün olmadı ki, mən bacımı xatırladım. Elə bir gün olmadı ki, mən uşaqlığımı xatırlamadım. Bu mümkün deyil. Heç Məhəmməd, onları nə vaxtsa yuxuda gördün mü bu 29 ildə? Bəsdir səndə göz yaşları sel olur axır Məhəmmədin. Ay Allah. Beni dərdə salın gəlsin. Valla, dünən mən Səkinə xanıma üçüncü xəbəri verə bilmədim. Bilirsiniz, üç qardaş axtarılırdı, ikisinin ölüm xəbərini verdim. Üçüncüdə dedi Xoşqədəm xanım, mənim gücüm yoxdur üçüncü xəbəri almağa artıq. Təbii ki, sizə də mən verəcəyim xəbərlər var, amma özünə əla. Baş üstə. İlahi, nə qədər məsumiyyət. Baxdıqca mən özüm burada çox doluram. Mən, siz çox gözəl dediniz. Ana da, ata da, qardaş da çox dəyərlidir. Bizim, mənim 5 qardaşım var, Xoşqədəm xanım, amma onun o içində biri mənim ən yaxın dostumdur. O 5 xəqani qardaşım. İndi Moskvadadır, biraz xəstədir. İnanırsınız, hər gecə mən dua edirəm onun üçün, hər gecə. Qardaşın yerini nə verə bilər? Heç kimsə. Heç nə verə bilməz, həqiqətən. Amma çox doğru vurğuladın ki, hər ailədə bu elə bir şeydir ki, sanki əslində hamımız, bizim özümüzü deyirəm də, ailədə 12 uşaq olmuşuq. Düz indi rəhmətə gedənlərimiz var, 8 nəfər qalmışıq ailədə. Amma mən hamısını nə qədər çox istəsəm də, Təranə ilə Rozanın yeri başqadır mənim yanımda. Tutaq ki, mən onlara rahat şəkildə hər dərdimi deyə bilərəm. Onlar bizə gəlməyəndə mən çox darıxıram. Bilirəm, mən onları bilirəm. Yəni, mən indi inanıram ki, Məhəmmədin də ailəsində elədir, elə burada əyləşənlərin də elə deyil, intiqam. Neçə nəfərsiz ailədə? Yox, ailədə olur biri, atanın, ananın dostu da olur. Uşaqların içində görürsən ki, seçilən bir uşaq olur, valideynin dostu olur. Məsələn, mən atamın dostuydum. Həmişə atam deyirdi ki, övladlarımın içində sən mənim dostumsan. Və mənim də ailədə dostum, hamısını sevirəm. Amma Xəqani qardaşım mənim dostumdur və qardaşın nə olduğunu çox gözəl anlayıram. Və hər baxdıqca fikirləşirəm, ilahi, görəsən, niyə bunlar bacı qardaşdan, qardaş bacıdan bu qədər ayrı qala bilirlər? Qalırlar da, iş ondadır ki, qalırlar. Ay, Zərifə xanım, ailədə neçə uşaq idiniz? 8 evlad. 8 evlad. 6 bacı, 2 qardaş, bəli. Hamısı yaşayır mı, həyatdadır mı? Böyük qardaşım rəhmətə gedib. Allah rəhmət eləsin. Keçən özüm belə, 6 bacı durur, anam, atım onu rəhmət. Bir də valih axtarır. Bir də valih deyəm, bəli. Qarşımız indi olsa, biz 5-6 ilə 20 milyon keçərik. Hə, indi olsun da. Həqiqətən,
Yəni, baxın, o vaxt 6-7 milyon olmuşdu, yəni bir 20-30 il öncə deyirəm. Amma indi 10 milyon, özdə bu bir uşaqla, iki uşaqla yəni, gəlib bu yerə çatmışıq. İndi təsəvvürləyin ki, şərtlər, gedişat müəssisədə, yəni həyat şərtləri imkan verir. Hər ailədə 7 uşaq, 8 uşaq, 6 uşaq, doğrudan da sayda çox önəmlidir axı. Yəni biz maksimum 10 ilə bəlkə də 20 milyon olarıq ki, bu da. İndi bəzən deyirlər ki, ay belə şərait, o vaxtı elə şərait. Valla o vaxtı biz 12 uşaq idik, bir-birimizin ayaqqabısını geyinirdik. Anam, ah yazıq anam, zəhmətkeş anam, gözəl anam, corabı yamayırdı. Mən geyinirdim. Ağ corab geyinməliydim məktəbə. Xatırlayırsınız da, ağ golflər. Bəli, hə. Deməli, öncə geyinirdi Təranə bacım. Sonra o yamanırdı, geyinirdim mən. Sonra da məndən də sonra o biri bacılarım. Təsəvvür edirsiniz, bir corabı, uşağın ayağı getdikcə böyüyür. Arda ilə arına geyim çatdıra bilmirik biz. O qədər sürətlə ki, bir geyimi, maşallah gələn də hədiyə gətirir, o hədiyələri çatdırıb geyindirə bilmirəm də. Düşünün, aldıqlarımızı demirəm. Bizim uşaqlar da bu şəkildə, amma yəni belə yamaya, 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 yamaya anam 12 uşağını saxladı. Yəni, indi elə şeyimi var, indi kimya maxlı corab geyinib, ay Nadir müəllim, məktəbə gedir. Kasıblıq olan yerdə sədaqət yüksək olur. Ailə varlandıqca, inkişaf elədikcə görürsə, onlar bir-birindən elə bil ki, uzaqlaşır. Ancaq o kasıbçılıq olan yerdə mehribançılıq, ailə daxili münasibətlər yüksək səviyyədə olur. Necə gözəl vurğuladınız? Onların müəyyən şərtləri var. Necə gözəl vurğuladınız, Nadir müəllim? Necə gözəl təhlil etdiniz, analiz etdiniz? Həqiqətən də bugün çevrəmizdə, mənim şəxsən öz çevrəmdə zəngin insanlar da var. Amma orada o qardaş bacının bir-birə o qısqançlığını görürəm, bir-birini gözü götürməməzliyini görürəm. Bir də baxırsan ki, çox kasıb ailədir. 3-4 ailədə ibarət ailə üzvləri, onlar bir-birə canını verməyə belə deyə, razıdırlar. Çox doğru bu. O ailələrdə valideynlərə nəzər getirmək lazımdır. Valideynlərdən çox şey asılıdır. Onların mənəviyyatı yüksəkdirsə, o uşaqlar hamısı tərbiyəli olacaq. Əgər valideynlərin mənəviyyəti taraz döyüsə, onda o uşaqlarda da cürəbəcür pozuntular müşahidə olunacaq. Çox gözəl vurğuladınız və bu arada mən qeyd edeyim ki, intiqam çox gözəl bir məqama toxundu, amma bu məqam indi də ola bilər. İndiki şərtlərimiz, indiki şərait daha gözəldir, daha yaxşıdır. Belə deyək, o vaxt 150 rublla 12 uşağı saxlamaq, onlara geyim almaq, onlara təhsilli etmək çox çətin idi. Nəyin ki, indi? İndi açıq sizə deyim ki, tutaq ki, mən belə deyək də, mən xatırlayıram ki, 96-97-ci ildə 5 manat, yəqin ki, indinin 50 köpüyü. 50 köpüyü mən əmək haqqı almışam, o 50 köpüyü də uşağın niyankasına, dayəsinə vermişəm, üzr istəyirəm, dayəsinə vermişəm. Özüm hər gün işə, mətbuat prospektinə səhər saat 7-də qalxmışam ki, saat 10-a mən piyada gedim çatım mətbuat prospektinə. İndi gəlin görək, hansı bir gəncə deyə bilərsən, o gənc gəlir səndən böyük, pullar tələb eləyir, sıfırdan qurulmalıdır, əmək çəkmək lazımdır, əziyyət çəkmək lazımdır. Dostlar, əmək, əziyyət sərf etmədən həyatda uğur yoxdur. Bu ailədə də belədir, bu iş həyatında da belədir. Zəhmət çəkməyən insan, kiminsə puluna ümid olub, nəsə edən insan yarı yolda qalacaqdır. Və çox gözəl yenə vurğuladın, şükr etməyi bacarmaq lazımdır. Şükr etməyi, hər gün sahib olduğunuza şükr etmək lazımdır. Bir tikə çörəkmi tapırsınız? Şükür sənə, ya Rəbbim, əlhəmdülillah. Bir tikə çörəkmi tapırsınız? Yenə şükr. Hə, siz sağlamsınız mı? Hər gün sabah gözünüzü açanda əlinizin, ayağınızın geridiyini, hərəkət etdiyini görürsünüz. Əlinizlə bir çay süzüb içə bilirsinizmi? Gözünüz görürmü? Əlhəmdülillah. Bunu bacarmayan insan uğur qazanmayacaqdır. Və təbii ki, ailə bağlarını qorumaq lazımdır, Zərifə xanım. İstəyirəm, bunu bilmirəm, demişəm yoxsa yox, amma çox bayaqdan o fikirləşirəm. Mən ikinci, üçüncü sinifi, yəni 2-3-də oxuduğum dövrü, atamla eyni jaketi giyinmişik. Biz düşmüşdük qaçqınlıq, məcburi köşkün dönəmdə. Biz tərəfdə ona qarsmaq deyirlər, böyrərin yığırsan paltarın içərdən, balacalaşır.
Onu mən dərsə giyinirdim. Belə qartallı jaketlər vardı 90-cı illərin əvvəllərində. Hə. O atamın idi əslində, mənim deyildi. Dərsə mən giyinirdim. Dərsdən də sonra indi atam arasa getməlidirsə, o giyinirdi o jaketi. Yəni ona görə deyirəm ki, şükür məsələsi. Nə bilim, bizdə də biraz bəyənməzlik, şükür eləməmək, nə bilim, nə isə belə... Məsələn, bu yaxınlarda mən mağazada bir qadınla mübahisə elədim. Saat haradasa 2 olardı. Girdi mağazaya ki, çörək neçədə gəlib, satıcı dedi saat 11-də, qadın dedi, yox, köhnədir. Biraz sonra gəlib alaram, o təzə çörək olsun. Deyirəm, xanım, 3 saatin çörəkdir də. Biz 93-cü ildə çörəyi 3 gündən nədəsə belə dəsmalda saxlayırdıq ki, saxlayırdılar ki, o çörək qurumasın, o nəm belə də özün saxlasın, heç olmasa kiflənməsin. Yəni, indi 3 gündən qalmış biz çörəyi yeyirdiksə. Yox, çox təəssüf. 3 saatdan, 3 saat əvvəl gəlmiş çörəyi niyə bəyənmirsiniz? Yəni, nədir? Çox təəssüf. Baxın, çox gözəl məqamı vurulardı, çox bunu müzakirə etməyəcəyəm, amma mənim əməkdaşlarım da burada uzun illərdir məndən işləyənlər də bilir. Elə olubdur ki, mən digər yerlərdə, elə burada da işləyəndə, məsələn, mən bizim əməkdaşlarımız xatırlayır. Bəzən silgini alıb studiyanı özüm silmişəm. Çünki bura, mən işimin həm ağasıyam, həm nökəriyəm. Mən lazım olanda müxbir olmuşam, lazım olanda operator olmuşam, lazım olanda rejissor olmuşam. Hər şey olmuşam işim üçün və bundan da sonra belə olacam. Bugün həm də vizyajist oldum. Məsələn, valla, yəni, bugün... Gözəlsiniz, möhtəşəmsiniz. Bax, həməşə belə olun da. Bax, belə çox gözəlsiniz. Bugün inanın mənə ki, ilk dəfə, yəni, mən onsuz da çöldə, yəni, naturada çəkilən bütün, deməli, çəkilişlərə makyajsız çıxıram. Amma bugün ilk dəfə həm də makyajımı özüm elədim. Həm də makyajımı özüm elədim, çıxdım. Həm də saç düzümüm, saçımın, belə deyək, fendüzü Samirə mənə kömək elədi, saçımda kömək elədi. Çünki arxadan o darağı çəkmək məsələsi var. Amma yəni, bilirsiniz, əsas odur ki, insan bacarır, insan ona cəhd edir, insan heç kəsdən asılı olmayacaqsan, özün ayaq üstə, mən bacaracam. Mən makyajı oturanda bir dənə bir söz dedim, bugün sən... 12 il səni makyaj edənlərdən daha gözəl makyaj eləyəcəksən və efirədə çıxacaqsan. İndi bilmirəm, bəyəndiniz, bəyənmədiniz, amma bu özümə məxsus bir. Mən ümumiyyətlə, heç makyajı da sevmirəm. Nəysə, keçək Zərifə xanıma, çox danışdım da. Yəni, deməyim odur ki, sahib olduqlarınıza şükr edin. Ailə bağlarının qırılmasına icazə verməyin. Verməyin, verməyin, verməyin. İndi Zərifə xanım, düzdür, 11 ildir siz... Axtarmısınız. Mən isə qeyd edeyim ki, siz 2012 və ya 2011-in sonu 2012-ci ilin əvvəllərində sən axtarama valehlə bağlı müraciət etmişdiniz. Bəli. 6 bacısınız. Valeh hansı şəhərə getmişdi? Birinci gedəndə Astarxan şəhərində oldu. Nəsimi demişdi ki, harada qoydum gəldim valehi? Elə Astarxanda. Astarxanda. Yaxşı, bu 6 qardaşları qoyuram kənara. O biri böyük qardaşınız nə bax rəhmətə getdi? 16-cı ilin dekabrın 2-sində. Yəni, heç valehin ondan xəbəri də yoxdur. Xeyr. Bax, qardaş var idi, 6 bacı var idi. Yəqin ki, sizin həyat yoldaşlarınız var. Ola bilər, biriniz sözünüzü keçirdə bilmirsiniz o həyat yoldaşlarına. Amma birinizin sözünü eşdir. Heç o şəhərlərə gedib valehi axtardınız mı? Yox. Ancaq göydə Allah, yerdə də sizi deyib. Ancaq sizə müraciət elədikdə. Niyə getmədiniz, niyə istəmədiniz? Bilmirəm, nəyə görə getmədik, bəlkə də imkansızlığa görə, bəlkə də müəyyən səbəblərə görə. Yox, mən o imkansızlıq məsələsini qəbul etməyəcəyəm. Amma biz çox sizə görə güvənmişik. 12-ci, 11-ci ildən həqiqətən elədi. Bizim ailəmiz hamısı... Valeh nə vaxtdan etmişdi? Valeh də 95-ci ilin iyul ayının 31-ci. Yəni, 90, biz açıldıq 2010-cu ildə. Siz 2010-cu ilə qədər oturub gözlədiniz. Ona qədər də atam sağ idi, onda axtarış eləmişdim. Bu da doğru deyil də, vali çıxdığı kəndi, eli, evini, obasını, bacılarının ünvanını ki bilirdi. Bəs qardaş niyə bacılarından maraqlanmıyor? Ayəl Nurə xanım, biz nə bilirik valihin başına nə gəldi? Sağdı mı deyil? Bəlkə valihin başına elə bir hadisə gəlmişdi, bəlkə həbsxanadaydı, bəlkə əlil arabasına düşmüşdü, bəlkə onun imkanı yox idi bacıları axtarmağa. Düz deyil, mən həmişə qardaşlar axtarsın deyirəm. Dünən Səkinə xanım üçün də bunu dedim, Zərifə xanım üçün də deyirəm. Bacı qardaş axtarmalı deyil, qardaş bacını axtarmalı. Amma
elə hadisələr var ki, bir qardaş 95-dən bu yana yoxdursa, bacı ona narahat olmalıdır. Sözsüz narahat olmalıdır, amma bəzən də elindən, obasından, kəndindən çıxıb gedənlər tamamilə buranı yaddan da çıxardırlar. Bu məsələlər də var. Bir imkan məsələsində sizə münasibət bildirim. Həştərxan buradan 1300 kilometrdir, yəni bir sutka eləmir ora gelib çıxmaq. Orada da Azərbaycanlılar, mən o şəhərdə dəfələrlə olmuşam, hətta bir müddət də yəni qalmışam da. Sizi özlərindən biri kimi qarşılayıb yola sala bilərdilər, yəni hətta yol pulunuza qədər ki, Rusiyada yaşayan Azərbaycanlıların bir çoxu belə də eləyir, yəni çox istiqanlıdırlar. O baxımdan bu bəhanədir. Yəni imkan məsələsini qəbul etmirsən. Hə, yəni təbii ki, nə xərci var idi? 2-3 il bundan əvvələ qədər... O 95-ci ildə 100 manatdan... Düz deyirsiniz, qoymayan sizə bir dəqiqə olar mı? Bircə saniyə deyim sonra, 2-3 il əvvələ qədər mən bildiyim qiyməti edirəm, 100 manatdan Həştərxana gedib qayıtmaq olur. Həmən devirdə, 95-ci ildə getdiyindən 3 ay sonra o bacanağı dediyimiz adam gəldi bura, Azərbaycana qayıtdı, mənim qardaşım qayıtmadı. Həmən o ərəfədə mənim atam durmadı. Polis Gəncək polis, Kəpəz polis idarəsinə şikayət verdi. Tələb qoydu ki, yəni ki, oğlu haqqında məlumatı. Həmən bu nəsimini də apardılar, Kəpəzədə saxladılar. 3 gün. 3 gündən sonra gəldi, dedi ki, bunda cinayət heç bir şey yoxdur. Yəni, bunların yolu ayrılıb. Bu belə getdi, həmən dəqiqə axtarış olubdur. Amma nəticə heç nə olmadı. Aydındır, illər sonra iki bacı studiyamızdadır. Xanım, buyurun bacınızın yanına. Bacılara xəbər verəcək, yəni tamaşaçılar. Bizim həm Məhəmmədlə bağlı, Məhəmmədin müraciəti ilə bağlı. Həm Zərifə xanımın 2011-ci ildən, görün neçə il ki, 11 il sonra... 11 ildir valiyə ilə bağlı apardığımız araşdırmanın artıq nəticəsi var. Bugün bacılar qardaşları ilə bağlı xəbər alacaqdılar. Mən sponsorlarımıza təşəkkür edirəm. Urolog-androloqumuz Bəxtiyar Hüseynova təşəkkür edirəm. Uroloji-androloji problemi olanlar, kişi sonsuzluğundan əziyyət çəkənlər, tibb üzrə fəlsəfə doktoru, uzman doktorumuz Bəxtiyar Hüseynova rahat şəkildə müraciət edə bilərsiniz. 055-694-4050 Təkrar edirəm, 055-694-4050. Doktor Mahmud Bilirə təşəkkür edirəm. Türkiyənin ən məşhur ortoped travmatoloqlarından biridir və kök hücrə üzrə mütəxəssisdir Mahmud Hoca. Siz istənilən kök hücrə ilə bağlı istənilən doktora gedə bilərsiniz. Amma kök hücrə etdirəcəm qərarını verdinizsə, mütləq Mahmud Bilir yoxlayıb razılıq verdikdən sonra istədiyiniz yerə əməliyyata gedin. Amma mütləq Mahmud Bilirin yanına gəlin. 050-994-98-90 əlaqə nömrəsidir. Mən Şahdağ Quba Truskovic deməli tibbi sanatoriyaya təşəkkür edirəm. Qeyd edeyim ki, əvvəllər biz Yeşintükiyə gedirdik, Truskovicə gedirdik, Kislovodskiyə gedirdik. Bax, hansı xəstəliklərlə bağlı o sanatoriyalara gedirdiniz? Daha getməyə ehtiyac yoxdur, çünki Ukraynanın Truskovicinin o gözəl sanatoriyalarından birinin filialı Qubada açılıbdır. Bronxlarınızda problem varsa, şəkər xəstəliyindən əziyyət çəkirsinizsə, mədənizdə problem varsa, bütün xəstəliklərinizlə bağlı 051-205-0642 bu möhtəşəm sanatoriyaya gedə bilərsiniz və çox gözəl bir aksiyaya da start verdilər. Deməli, 2 həftədən artıq qalan şəxslərə 3 gündə əlavə hədiyə paket veriləcəkdir. Ona görə tələsin, indi mən bu aksiyanı yenə də elan edəcəm. Doğrudan da problem var. Mütləq gedin, mütləq. Lazer Büyüt Estetik Klinikalar Şəbəkəsinə təşəkkür edirəm. Qeyd edim ki, Nigar xanım, həkim kosmetoloqumuz hal-hazırda sizin üçün xanımlar Türkiyədədir, təhsil üçün gedib. Amma bütün bölümləri gözəldir. O gözəl bölümlərdən biri də dişdir. Diş çox önəmlidir. Bir insanın sağlığı üçün, bir insanın yemək yeməsi, eyni zamanda üzünə gözəllik verən yalnız və yalnız dişdir. Diş doktoru da Elşən doktor. O həqiqətən də bugün yenə deyirəm, mənim təklifimi qəbul edib gəldiyiniz üçün sizə minnətdaram. Pasiyentlərinizdən üzr istəyirəm. Çünki bir dəqiqə Elşən doktorun vaxtı yoxdur ki, vaxtını itirsin. Siz də əgər Elşən doktorun yanına getmək istəyirsinizsə, 051-444-0017 Lazer Büyüt Estetik Klinikalar Şəbəkəsinə müraciət edin. Varikoza qarşı Proven krem gelə təşəkkür edirəm. Ayağınızda ağrı varsa, şişkinlərlik varsa, damarlarınız çıxırsa nə edəcəksiniz? Gedib Proven krem geli, İsrail alimlərinin icad etdiyi Proven krem geli əldə edəcəksiniz.
Mən Elnura xanım, siz dediniz bu Qubaşahdağ deməli tibbi Truskavets tibbi sanatoriya ilə bağlı mən bir məlumatı verim, çünki çox böyük bir aksiyaya start verdilər. Deməli 2 həftədən artıq Quba deməli Şahdağ Quba Truskavets tibbi sanatoriyasında qalan şəxslərə 3 gün əlavə paket veriləcəkdir. Yəni pulsuz, parasız. Ona görə bundan da yararlanın. 051 205 06 42 051 205 06 42 050 666 60 44 əlaqə nömrələridir. Yeri gəlmişkən digər aksiyalarımız var. Nömrə 1 psixologiya mərkəzində az təminatlı ailələr üçün. Uşağınızda kəkələmə varsa, yaddaşında, nitqində problemlər varsa nə edəcəksiniz? Pulsuz, ödənişsiz belə deyək, aksiyalardan, müayinələrdən keçin. 051 563 01 47 051 563 01 47 əlaqə nömrəsi və bu həftənin 6-cı günü Türkiyənin ən məşhur ortoped travmatoloqu kök hücrə üzrə 5 hocasından biri Mahmud Hoca olacaqdı Mingəçevirdə. Həm Mingəçevir sakinləri, eyni zamanda Mingəçevirə yaxın olan rayonların sakinləri gedə bilərlər. 050 994 98 90 050 994 98 90 Mahmud Bəyin əlaqə nömrəsidir. Bu aksiyalarda iştirak edin və daim də aksiyalarımız olacaq. İndi həm də burada Almara xanım var da, düz deyilmi? 54 il bundan öncə oğlu İlqarı həyat yoldaşı Lətif əlindən alıb. Düzdürmü? Mikrofon. Əlimdən alıb. Reklam arasında gəldin, dedin ki, qızım, məni də təhdid eləyirlər. Kim təhdid eləyir ki, studiyadan çıx? Onlar tərəfdən. Git çıxsın. Niyə? Dir niyə ora çıxıbdır, nə uşaq axtarır. Nə bilim. Sən də deyidin ki, uşağın hara satdığınızı xoş gedəm xanıma deyin, mən çıxacaq. Mən də dedim da, mən ayrı söhbətlər eləmirəm, heç nə də istəmirəm. Bir görüm ki, uşaq haradadır, ondan ötəri çıxacaq. Yox, siz də onlara şərt qoyun ki, mən çıxacam. Amma İlqarı hara vermişsinizsə, onu mənə deyin, mən də çıxım. Deməli, İlqarın... Xəzər xəbəri ayrılaq, Xəzər xəbərdən sonra davam edəcəyik. Bacılarının axtarışına çıxdı. Anadan nə böyükdür bacı? Bunlar mən ana əvəzi bağına basqılar. Faciələrlə dolu həyat hekayəsi. Ağır xəstə idi valisədə. Məhəmmədə bacıları ilə bağlı hansı xəbər veriləcək? Xahiş edirəm, siz mənim bacılarımla görüşdür. Sən axtarıramın dəhşətli araşdırması. Az sonra sən axtarıram da... Davam edirik, tamaşaçılar. Axtarışlarımız hər zaman olduğu kimi ikili ekranlarda görürsünüz bizim axtardığımız şəxslərlə bağlı. Əgər tanıdığınız, bildiyiniz varsa bizimlə əlaqə saxlayın. O cümlədən Əsgərova Səmayə Lazım qızı və onun iki qız övladı Aynurə və Günay axtarılır. Süleymanova Zülfiyə yazır ki, Xoşqədəm xanım, sizdən artıq dərəcədə xahiş edirəm. Mənə xalam və onun iki qızını tapmaqda kömək edəsiniz. Əsgərova Səmayə Lazım qızı və onun iki qızı Aynurə və Günay 28 il bundan qabaq ailədə baş verən mübahisədən sonra yaşadığı evdən çıxıb və bir daha geri qayıtmayıblar. Aldığımız məlumata görə xalam sonradan ailə qurub və Türkmənistana köçüb. Əsgərova Səmayə Lazım qızı və onun iki qız övladı Aynurə və Günay axtarılır. O cümlədən Əlizadə Musa axtarılır. Yazır ki, xoşqədəm, daha doğrusu Əlizadə Musa yazır bizə ki, Şəfi Naib Sultan və İmam Əli Sultan Əli Murad oğlanlarını axtarıram. Xahiş edirəm ki, mənə qohumlarımı tapmaqda kömək edəsiniz. 1945-ci ildə nənəmin iki qardaşı Şəfi Naib Sultan və İmam Əli Sultan Əli Murad oğlanları Təbrizə yaxın Fətəli Sultanlı kəndindən əmiləri ilə bərabər Azərbaycana köçüblər və bundan sonra bizimlə bütün əlaqələr kəsilibdir. Əlizadə Musa öz yaxınlarını axtarır. Şəfi Naib Sultan və İmam Əli Sultan Əli Murad oğlanlar, onların yaxınlarından, qohumlarından bizə baxanlar varsa diqqətlə baxın bu şəkillərə. Bəlkə də bu şəkillər sizə tanış gəlir, əziz tamaşaçılar. Əgər bu adları çəkilən şəxslər və ya bu şəkildəki şəxslərlə bağlı hər hansı bir məlumatınız varsa 050 501 01 47
nömrəli telefonumuza zəng edə bilərsiniz. Deməli, Vəliyeva Məhəbbət Hacəli qızı yazır. Yazır ki, əmim Allahyar və həyat yoldaşı Firuzə, əmisi Əmrah və oğlu Alim, bibisi Zəhra və qızı Validəni axtarıram. 80 ildir uzaq düşdüyümüz qohumlarıma qovuşacağıma ümid edirəm. Atam Hacəli Rəhimoğlu əslən İranlıdır. Təxminən 20-ci illərdə atası Rəhim, anası Zeynəb, 6 qardaş və 1 bacısı ilə bərabər Tovuz rayonuna gəliblər. 1941-ci ildə Böyük Vətən müharibəsi başlayanda atam Azərbaycanda qalıb və digər ailə üzvlərini İrana sürgün ediblər. Sürgün olunan əmilərimdən yadımda qalan qohumlarımın adlarını sizə göndərirəm. Əmim Allahyar və yoldaşı Firuzə, əmim Əmrah və oğlu Alim, bibim Zəhra və qızı Validə. Təəssüf ki, digər əmilərimin adlarını xatırlamıram. Sürgündən sonra qohumlarımın Əhər şəhərində, Şeyx Şahəb küçəsində yaşaması barədə məlumat almışam. Çox ümid edirəm ki, bir gün bizim də həsrətimizə son qoyulacaq. Vəliyeva Məhəbbət Hacəli qızı öz yaxın qohumlarını axtarır İranda. Allahyar və həyat yoldaşı Firuzə, Əmrah və oğlu Alim, o cümlədən bibisi Zəhra və qızı Validə. Əhər şəhərində, Şeyx Şahəb küçəsində yaşadığı haqqında məlumat alıb Məhəbbət. Bizə İrandan da baxanlar var. Dünyanın hər yerindən sən axtarırama baxanlar var və mən sizə inamınız, ehtiramınız, sevginiz üçün təşəkkür edirəm, əziz tamaşaçılar. Dünyanın müxtəlif ölkələrində bizi izləyənlər, bu verilişi mütləq izləyin və burada axtarışlara xüsusi diqqət ayırın. Düzdür, bizim əsas işimiz belə deyək, axtarışlardır. Bu bir Azərbaycanda ilk yaradılan bir axtarış proqramıdır. Düzdür, indi hamı deyir ki, biz yaratmışıq, olsun, sorun deyil. Bilirsiniz ki, 2010-cu ildə axtarış proqramı kimi Sənə Axtarıram adı ilə fəaliyyətə başlayıb və müəllif hüquqlarında qeydiyyatdan keçən bir ilk Azərbaycanda proyektdir. Əsas işimiz axtarışdır. Amma buna baxmayaraq biz insanlara yardım edirik, digər dərdləri, problemləri, böyük aksiyalar keçiririk. Biraz öncə elə mən nə qədər aksiyalarımız haqqında danışıram ki, yəni sizlər biləsiniz, bu aksiyalarda iştirak eləyəsiniz. O cümlədən gəlir insanlar burada, kimisi xəstəliyi ilə bağlı, kimisi axtarışı ilə bağlı, kimisi hansısa sosial problemləri ilə bağlı. Biz də əlimizdən gələni edirik və edəcəyik. Ona görə də sizlər də mütləq və mütləq kömək edin. Aksiyalardan danışmışkən qeyd edeyim ki, Şahdağ Quba Truskavets Tibbi Sanatoriyada çox böyük bir aksiyaya bugün start verdilər. 2 həftədən artıq qalan şəxslərə 3 gün əlavə hədiyə veriləcək paket. Ona görə də siz də bu aksiyada iştirak edin. 051-205-0642 051-205-0642. O cümlədən nömrə 1 psixologiya mərkəzində az təminatlı ailələr, uşağında autizm olanlar, yaddaşında, nitqində problemi olanlar, kəkəliyənlər, o cümlədən yeni ailə qurmaq istəyən cütlüklərimiz, ailəsində problemi olanlar, peşəkar psixologlara ehtiyacı olanlar, müayinələr, pulsuzdur, zəng eləyin 051-563-0147. Bu nömrələrə zəng eləyin. O cümlədən Jailə Qarayevanın psixonevroloji mərkəzində aksiyalarımız davam edir. Epilepsiya, miqren, baş ağrısından, panik ataqdan əziyyət çəkənlər Türkiyədə təhsil alan gələn nevroloqumuz Jailə xanıma müraciət edə bilərsiniz. 050-300 neçəkdi? Nömrəni bir dəqiqə verin efirə. 050-363-1002, 050-363-1002-yə zəng edə bilərsiniz və təbii ki, Mahmud bilir. Həftənin 6-cı günü Mingəçevirdə olacaq. Mingəçevir sakinləri, Mingəçevir ətrafında olan rayonlardan kök hücrə üzrə Türkiyənin ən məşhur 5 doktorundan biri Mahmud Hoca gəlir. Mütləq gedin qəbuluna, aksiyasında iştirak edin. 050-994-98-90, təkrar edirəm, 050-994-98-90 əlaqə nömrəsidir. Bu aksiyalar sizin üçündür. Suma xanım öz oğlunu axtarır. Mən sizə söz verəcəyəm. Və burada bir xanım var. Siz nə üçün gəlmişsiniz? Mən 3 xəstəlikmə bugün. Qaraciyyər serozundan əzab çəkirəm. Qaraciyyər deməli, serozundan əziyyət çəkirsiniz? Bəli. Qaraciyyərim sol payını gətiriblər. İndi Belorusiya şəhərində qaraciyyərimin əməliyyət olmalıyam. Sizin yaxınlarınız, qohumlarınız varmı? Özüm yoldaşımla qalıram. Uşağınız varmı? Yox, 20 ildə ailəliyəm. Ömrədim də yoxdur. Baxanım yoxdur, qonşular var. Mən sizdən durub gəlmişəm.
sizi deyip, yukarıda Allah sizi deyip gelmişim. Deməli, bu qara ciyərin köçürülməsi Belarusiyada mümkündür. Nə qədər pul istəyirlər? 134 min dollar. Sağ olsun xalqın, milləti. Müsəlman bacı qardaşları, onlar yardım ediblər. 23.600 çatmır. Bu ay neçə min lazım idi? 134 min dollar. 134 min dolları siz insanlar necə yığdınız bunu? Sağ olsun. Xalqım, cəmaatım. Neçə müddətə yığdınız bunu? 7 ildir mən bu əzabına əzət çəkirəm. 7 ildir bu, deməli, problemlə düşmüsən, qapı-qapı bu pulu yığmısan. Sağ olsun cəmaat, manat-manat. Kassa qoyub mağazınlara yığıblar. İndi geri qalan 23.600-dür. 23.600 manat. Manat qalıb. Həkim də vaxt az qoyub. Müddətim çox azdır. Nə qədər müddət qoyub? Bu ay ərzində əməliyyat olmalıyam. Qara ciyərim köçülməlidir. Damarlarım quruyur, qara ciyər damarlar quruyur. Siz... Yəni, deməli, həqiqətən iradiyə baxın. 7 ildə 100 neçə min? 134 min dollar. 134 min dolları yığıbdır bu xanım. İndi geri qalan 23.600 manat pul qalıbdır. Həkimlər də bu bir ay ərzində bu pul yığılmalıdır və bu əməliyyat olmalıdır. Adınız necə oldu xanım? Şamilova Aynurə. Aynurə xanıma indi 23.600 lazımdır. Heç kimsəsi yoxdur. Həyat yoldaşından başqa. Mən bütün ekrana verin, deməli. Bank hesabını verin, kart nömrəsini verin ekrana. Mən sizdən hər birinizdən rica edirəm, əziz tamaşaçılar. Bak, görürsünüz, kart öz hesabıdır, Şamilova, Aynurə. 23.600 pul qalıbdır. Xahiş edirəm ki, gəlin bu kimsəsiz bacımıza, heç kimi olmayan, amma sizin sayənizdə bu qədər pul yığılıbsa, 23.600 manatı da biz ən qısa zamanda yığıb, Aynurəni əməliyyata göndərək inşallah. Niyə məhz gəldiniz bura? Sizi deyib gəlmişəm, xalqımı deyib gəlmişəm. Xalqımla yardım istəyirəm. Bütün Səlman bacı qardaşlarımla. Qoymur mənə. Özümlə başqa qayçıyım oldu. Mən sizin kart hesabınızı öz Instagram səhifəmdə də paylaşacağım. Bizi izləyənlərin hər birindən xahiş edirəm ki, bu xanıma yardım edək. Lütfən bu xanıma yardım edək. 7 ildə qapı-qapı düşüb, 134 mini yığıbdır. Mən həqiqətən bravo deyirəm sizə, alqışlayıram, iradiyə bax, nə bilmi, dəhşət. İndi 23.600 qalıbdır. Gəlin bu xanıma, sən axtaramın izləyiciləri, mənim dəyərli izləyicilərim, bu xanıma yardım edək, kömək edək. Siz nə? Siz Minayə xanım? Bəli. Nə yaxşı gəlmisiniz? Xoş gəldim xanım. Yoldaşım əziyyət çəkir xəstəlikdən. Uşaq da məndədir. Ev şəraitim də yoxdur. Sizdən xahiş eləməyə gəldim. Nə xahiş? Evimə biraz kömək eləsinlər. Nəyə? İşığım yox, suyum yox, qazım yox. Yəni ev tikək də sizə? Yox, evim var. Təmir eləyək. Hə, təmir eləmək lazımdır. Evim var. Saxlayamıram. Gedirəm, işləyirəm, ancaq gətirirəm ona iğnə, dərman. Bu uşaq indi haradadır? Fərqanədədir yoxsa sizdə? Yox, özümdədir. Bildiniz nə söhbət kimlən gedir? Fərqanə... Kişi gedib bir dənə gənc qız almışdı. Uşağını da o gənc qız qoyub getmişdi kişinin yanında. Birinci həyat yoldaşı geri qayıtmışdı, uşağa baxmışdı. Babdə bu ekrana baxın, görürsünüz siz. Yəni, indi uşaq ondadır yoxsa səndə? Məndə. İndi sən baxırsan. Bəs nə oldu? Bəs verdik Fərqaniyə çıxdı, getdi. Heç bir dəfə də yanına gəlmə. Atdı üstünə. Bir dəqiqə, deməli, atdı sənin üstünə uşağı. İndi uşağa sən baxırsan. Kişi haradadır? Kişi də burada. İndi də evi təmir üçün bizə müraciət edir. Necə? Buyur, buyur, Gülnarə xanım, söz sizindir. Çəkəlmə söz. Buyur, buyur. Keçən səfər dedim ki, mən evə görə. Yəni, sənə təmirini də görə yox, sədəcə almağına görə kömək lazımdır mənə, uşağıma görə. Heç bir şey istəmirəm, sədəcə onu almaq istəyirəm. Yəni, istəyirsən gün elə görə, sən də o gəncədəki evi alasan. Bəli, çözümə də istəmirəm, uşağa görə istəyirəm. Bu evi almaq istəyir, Gülnarə. Bəli.
İndi niye sen Minaya xanımı görəndə yoxdur? Yox, o gündən mənisi, o gün qızlara pürüzünü zəng eləmişdir, çeyləmədim. Sənin özünə deyəcəm, fırsat olmadı buradakı. Sənə yenə təyit edəcəyim ki, Xoşqədəm xanım o gündən çeyil olar, qurban olun. Heç də istəmirəm. Heç bir şey, bizə sadəcə yeməcəm. Bugün qızının məhkəməsi olub. Ey, hələ ay Gülnarə, evdən evcə mənə denən ki, Günelin məhkəməsi nə oldu? Məhkəmənin qərarı nə oldu? O yazıq Minayənin ev istədiyini görəndə... Yox, mənim nə qalıbdır, şeyləmirəm onu, mənim nə işim qalıb, tərkəsin özünə görəm. Minayə xanım, siz nə düşündünüz? Tərkəsin özün problemi var, o mənim yaya gəldi. Xoşqədəm xanım, yəkin məni görüb elə eləyim. Necə? Bəlkə məni gördü, Gülnarə xanım deyir. Mən iki balaca körpə uşaq yedəyimdə xəstə, Allah haqqı xəstə olmasaydı, heç məni heç kəsdən kömək istəməzdim. Çatdıra bilmirəm. Gedirəm onun bunun evində ev işi görürəm. Yəni deyirsən ki, Gülnarədən öncə mən bu cür xəstə bir kişiyə baxıram, körpə bir uşağa baxıram, mənim evimi təmir eləsinlər. Gülnarənin yox. Üzür istəyirəm, mənim yoldaşım kimi xəstə ola bilməz. Üzür istəyirəm, mədəsində problem var, ayağında şiş var. Ya o gün burada həkim də baxdı, dedi, yəni bu həkimlikdir, mən onu heç tələb eləmirəm. Üzürüm, heç bir şey tələb eləmirəm, heç bir şey istəmirəm. Sadəcə mən o uşağıma parmağa görə, yəni başını salmağa bir yer istəyirdim. Yəni deyirsən ki... Mən heç kəsdən heç də istəmirəm, bir cədən eybə almaq istəyirəm. Mən nə sənə nə çəkişmirəm, nə də burdan heç kəsdən nə üzr istəyirəm, nə banisə yapıq. Heç bir şey istəmirəm sadəcə. Yoldaşım özdə heç də istəmir. O sadəcə deyir, yəni ki, uşağa parmağa görə. Yəni deyir ki, səndən qabaq mən varam. Mənim də həyat yoldaşım xəstədir. Üzr istəyirəm, biləm ki, orada ölürəm, Xoşqədəm xanım. And olsun Allaha. Heç bir şey istəmirəm sadəcə. O ev istəyirəm ki, götürəm ki, yəni o uşağıma görə. Ev istəyirsən, hə? Mən sadəcə ev istəyirəm ki, götürəm. Bir sabah dindi, mən şükür şeylə məhkəmədə də nə olar, olar. Evdən başqa vallahi heç də istəmirəm. Nə həkim istəyirəm, nə həkimə getmək istəmirəm. Yəni, heç bir şey istəmirəm. Sadəcə o evə cəz mənəcə köməliyəz. İçin hər şeyini, yəni qırıq-qırıq da olsa, satıb biləcəm ki, uşağıma görə almışam. O cəz öz adıma da istəmirəm. Xoşqədəm qalın, mənə düzgün başa düşün. Yoldaşım da deyir, deyir, mən öz adıma da istəmirəm. Sadəcə o uşağın adını oranı almazsın. Yəni götürəndən sonra baxsa götürsəm. Yəni bugün mən götürdümsə sabah onun adına keçirdərəm. Ev deyil, uşağındır. Ən önəmli uşağa görə gəlibsən. Ən önəmli odur ki, uşağını alaq. Sən uşağa özür istəyirəm. İndi mən sənin işinə qarışmayacaqdım. Xoşqədəm xanım da deyəcək ki, yenə başlayır. Nə sənə çəkişmirəm, nə də heç kəsindən də çəkişmirəm. Sadəcə sənə sözüm odur ki, sözüm odur. Sən əm yoldaşını ortaya soxursan. Əm sən balacanı ortaya soxursan. Həm də özün aralıqda qatıb evi də aralığa qarışdırırsan. Amma bağışlayın, amma qarışmayacaqdım. Tövqələn özür. Amma mən qadınlığımla heç bir şey, heç bir şey tələb eləmirəm. Sadəcə Xoşqədəm xanımla bir nətər deyim, belə bil ki, bir cədən əcəz evəcə bayraş gəlin, mənə əcəz almaq. Alın şey istəmirəm. Gülnarə, sənin ev istədiyini Xoşqədəm Baxşəliyevanın İnstagram səhifəsində qoydum müzakirəyə. Qoy, tamaşaçılar yazsın. Gülnarə, bugün Gülnarənin qızı Günelin məhkəməsi olubdur. Amma Gülnarə bugün Minaya xanımı görəndə dedi ki, ondan qabaq mən gəlmişəm bura. Yəni, belə də deyirsən mənəm də, yəni... Mən o gündən sizə deyəcəkdim, amma deyəm daha önce görürüm. Bəli, o gündən deyəcəkmiş. Gülnarə indi ev istəyir, yazın öz fikirlərinizi. Xahiş edirəm, Gülnarəyə nə qədər insan kömək etmək istəyir ev almaqda. Buyurun, Elnur xanım. Əslində, Gülnarənin bu yerdə də gələn deyəcək, Elnurə xanım yenə Gülnarənin tərəfini saxlayır. Amma mən həqiqəti deyən insanam, kimliyindən asılı olmayaraq. Mən Gülnarənin ata-baba evidir, o onun haqqıdır ki, o haqqını istəyir, yəni Gülnarəyə qalacaq evi istəyir və qalanda xanıma onun evini təmiri üçün, mən demirəm təmir olunmasın, sən özgəsinin uşağını, yəni sənin ərin başqa qadından üzr istəyirəm, doğuzdurduğu uşağı üçün ev istəyirsən, o da öz balası üçün istəyir də. Yəni sizin bir-birinizdən o dərəcədə də fərqiniz yoxdur. Sən başqasının uşağına sahib çıxsan, düzdür, fərq burada bir başqa cür deyə bilərsiniz ki... Yaşamaq hüququ var da, geçsin. Çox sağ olun, mən onu üzr istəyirəm sözünü kəsdiyim üçün. Mən onu ifadəm sözümü axıra kimi çatdıramadım. İcazə verin, icazə verin. Mən onsa alışmışam, mənim sözüm kəsilsin daimi. Mən çünki mən danışanda hər şey olubdur. Hamı hər tərəfdən danışır, mənim fikrimi axıra qədər... Xayəl Nurə xan. Valla Gülnarə danışdıqca mən saxladım da. Nurə xan, biz tərəfdə bir söz var, deyir, at görəndə, axsamaq, su görəndə, sustamaq.
İndi bu günlərə xanımın məsələsi ona döndü. Burada kim nə istəyir, deyir, mən də ondan istəyirəm. Bu qadın xüsusi bir şey istəmir. İndi təzdən qayıdıb gəlir o dişin üstünə, sağlığınıza qismət olsun. Amma o dişin yazı pulun... verişən doktor. O dişin pulunu ilə həkim versəydi sizə, Bakıdan bir yax... Bu qədər ki dişdən danışırlar. Elnurə xanım söz kəsmir ha, Allah göstərməsin. Heç vaxt söz kəsmir. Yazıq yani doktor utandırır. Şəhərin, şəhərin bir normal bir yerində bir iki sotiyer alardınız. Geyimin də puluna onun daşını tökərdiniz. Çünki sizə alınanlar kifayət qədər normal qiyməti olan şeylər idi. İndi siz bunları seçdiniz. Siz istəyirsiniz o at su məsələsi ona görə deyirəm. O da olsun, o da olsun, o birisi də olsun. Bu həyatda da elə bir şey yoxdur. Ki insanın bütün məsələləri qaydasında olsun. İndi siz onu deməklə bu qadının belə deyək də, istəyinə şərik çıxırsınız. Bir növ badalaq gəlmiş olursunuz. Bu da doğru bir şey deyil. Verilişin, bir dəqiqə, verilişin saat yarımdan çoxu gedib, hələ siz soruşmamışsınız. Mənim qızımın məhkəməsindən, mənim qızımın məhkəməsindən nə xəbər var? Mən onu soruşmuşam, içlərindən soruşmuşam, daha doğrusu. Valla, mən eşitmədiyim şeyə cavab tehlif daşımıram. Düzgün ifadə edəmədim. Gülnarəm, mən sənin ev istəmək təklifini də qoydum tamaşaçının müzakirəsinə. Xoş gedən Baxşəliyevanın Instagram hesabına daxil olun, yazın. Gülnarəyə ev almaq istəyən neçə nəfər var? Yazın. Ümumiyyətlə, o evin alınmasını istəyən şəxslər varmı? Buyurun. Keçən dəfə 15 min insan dedi ki, gəlməsin verilişə bu adam. Bilirsiniz nəyə görə? Bu kimi istəklərə görə. Gülnarə xanım, icazə verin də. Valla siz dublyaj eləyirsiniz. Bəli, o tərəfin. O tərəfin teritoriyalardır yazanlar. O təzə ev istəmir, o dədəsindən, babasından qalan evini istəyir. Vermirlər də, bacısı aparıb oğlunu otuzdurub orada, onu vermirlər. Desin, yaşasın orada. Fikiri düzgün qoymuruq axı. Deməyəcəkdim. İndi mən açığı niyə tələb edirəm? İndi bax, açdım dedim. Demirdim yəni. Aç sirrəri, aç günlə. Mən sadəcə dedim ki, bacım gəlin acığını eləyirəm. Aha, bacın gəlin acığını. Bəli, prinsip. Onlar məndən nə tələb? Prinsip apardılar. Mən də prinsip. İşdən istifadə edib şantaj eləmək daha bu. Mən də dirəşirəm. Bilirsiniz, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Aydındır, aydındır. Gəlin bu Zərifə xanıma bir xəbər verin. Bu verilişdən istifadə edib şantajdır. Tələb eləyirsiniz. Bu belə danışdır. Gedin məhkəməyə, müraciət edin. Valla sizin bildiyinizi artıq belə qərara gəlirəm ki, mən heç bilmirəm. Bilirsiniz, hər şeyə görürsünüz, hər yerdən öz çıxarınızı gülən adamsınız. Ona görə gedin, verin məhkəməyə də. Gəlin. Üzür istəyirəm, yenə danışdım da, söhbət demişəm, kağız da var, aparıb verəmirəm. Gəlin, belə eləyək. Gəlin, belə eləyək. Ay, Gülnarə, sən məsələni də müzakirəyə qoydum. Qoy, indi görək nələr yazırlar. Bəzilərini də yazdır ki, Gülnarə ev yox uşağını soruşsun ki, məhkəməsi necə keçib. Çünki bu günləri Günelin məhkəməsi olubdur. Bütün tamaşaçılar da o məhkəməni gözləyir. Biraz sonra elan eləyəcəm. Birinci qızını alsın, Nigar yazıb, sonra evi fikirləşsin. Eysan seldi. Onu düzgün yazmır. Yəni, həqiqətən əsəblərimə toxunursunuz, siz bilirsiniz. O qadının danışanda yadınıza düşdü. Mən o qadını valla bilmirəm, görmüşəm bir dəfə gəlir. Bir insan gəlib, mən indi açıqlamayacaq. Beş dənə şey istəyən adamlar. Tamaşaçılar yazsın öz fikirlərini. Xoşqədən Baxşəliyevanın Instagram hesabına daxil olun. Siz də bu müzakirələrdə iştirak edin. Amma qeyd edim ki, tamaşaçılar, Zərifə və onun bacısı studiyamızdadır. 2011-ci ildə səni axtarıma müraciət edib, qardaşlarını axtarırdılar. Və bu arada qeyd edim ki, bizim Aynurə bacımızın kartı gəlsin ekrana, qaraciyər çatışmamazlığından əziyyət çəkir, 134 min dolları yığılıbdır, geri qalan 23 min 600 manatdır. Hər birinizdən rica edirik, Aynurəyə yardım edək. Siz kömək elədiniz, necə intiqam? Kömək bu xanıma düşür. Görürsünüz, bacarmadığı hissəsinin xahişini eləməyə gəlib. Yoxsa elə gəlin, salam ələküm, mən gəlmişəm, bunu eləyin. Adam öz, belə deyək, xərcinin, xəsarətinin bir 80-85%-ni yığıb, gəlib ki, 15%-nə də xahiş edirəm, siz kömək eləyin. Çünki vaxtım az qalıb. Baxın, ekranda görürsünüz kartın nömrəsini. Hər birinizdən xahiş edirəm, 23.600 manata ehtiyacı var Aynurənin. Hər birinizdən rica edirəm, kömək eləyin. Və qeyd edeyim ki, bu arada bizim aksiyalarımız da davam eləyir. Mahmud bilir olacaq həftənin 6-cı günü.
Mingəçevirdə nömrəsini bir də mənə xatırladın uşaqlar. 050-994-98-90 o cümlədən nömrə 1 psixologiya mərkəzində az təminatlı ailələrin övladları pulsuz müayinədən keçirilir. Kəkələmə, qeyd edim, nitqində, yaddaşında problemi olanlar, autizmdən əziyyət çəkənlər 051-563-0147 051-563-0147 o cümlədən Jalə Qarayevanın mərkəzində də aksiyalarımız davam eləyir. Zəng eləyin 050-363-1002-yə və təbii ki, Şahdağ Quba Truskavets Tibbi Sanatoriyasında 2 həftədən artıq qalan şəxslərə 3 belə deyək gün əlavə deməli paket veriləcəkdir. Əlaqə nömrəsini mənə xatırlatsanız çox sevinərəm. 0 deməli deyirsiz. 050 deməli nömrəni qeyd eləyin. 051-205-0642 051-205-0642 əlaqə nömrəsidir. Zərifə xanım, bu qədər illərdən sonra qardaş axtarırsan. Dünən Səkinə xanım üçüncü qardaşı ilə bağlı xəbər almağa gücüm çatmadı deyib studiyadan çıxdı. Siz necə? Gücünüz varmı bu xəbəri almağa? 26 ildir o, yəni o gücü biz birlikdə, nətər deyim, hər şeyə hazıram da, yəni. Nə xəbər olur olsun, mən ona ölüm xəbəri olsa belə razı. Hər bir şeyinə razıyam ki, yəni bir xəbər çıxsın. İllər sonra bacılara xəbərimiz var, amma indi reklamlara ayrılaq. ...29 ildən sonra bacılarının axtarışına çıxdı. Anadan nə böyükdü bacı? Bunlar mən ana əvəzib bağrına basıblar. Faciələrlə dolu həyat hekayəsi. Ağır xəstə idi valisədə. Məhəmmədə bacıları ilə bağlı hansı xəbər veriləcək? Xahiş eləyirəm, siz mənim bacılarımla görüşdür. Sən axtarıramın dəhşətli araşdırması. Az sonra sən axtarıram da... Edirəm sponsorlarımıza qeyd edim ki, Medera Hospitalına təşəkkür edirəm. Medera Hospitalında dünyaca ünlü Türkiyənin ən məşhur fizioterapevti Ramazan Nasiri fəaliyyət göstərir, əziz tamaşaçılar. O deyirəm, o yerinməyən şəxsləri yeridir. Ağır əməliyyatlar, ağır avtomobil qəzalarından sonra skalyoz, kifoz xəstəliyindən əziyyət çəkənlər 055-690-1804 055-690-1804-də zəng edib Ramazan Nasirliyinin qəbuluna gedir. Bilərsiniz. Jalə Qarayevanın psixoneuroloji mərkəzinə təşəkkür edirəm. Qeyd edim, miqren, baş ağrısı, epilepsiyadan əziyyət çəkirsinizsə 050-363-1002-02-yə zəng edə bilərsiniz. Fetal mərkəzə təşəkkür edirəm. Çox peşəkar doktorları var. Onlardan biri də Elnarə xanım Sərdarovadır. Qeyd edim ki, radioloqdur. Ana bətnində uşağın anadan gəlmə ürək və beyin qüsurlarının genetik xəliklərinin aşkarlanması məqsədi ilə həm ultrasəs, həm demirti müayinələrini icra edir. Yəni hamilə xanımlar dərhal fetala gedin. Elnarə xanım dünyaca ünlü radioloqlardan biridir Azərbaycanda və əlaqə nömrəsi də deməli 050-209-75-55 əlaqə nömrəsidir. Mən təşəkkür edirəm nömrə 1 psixologiya mərkəzinə. Qeyd edeyim ki, əgər uşağınız autizmidən əziyyət çəkirsə, yaddaşında, nitqində problem varsa, kəkəliyirsə, 051-363-0147-yə zəng edin. Aytən Səfərovanın sonsuzluq mərkəzinə təşəkkür edirəm. 10 il, 20 il uşağınız olmursa, Aytən xanıma müraciət edin. Cahit Şabbazova təşəkkür edirəm. Qeyd edeyim, tələbələr və xaricdən gələnlər, sizlər növbədən kənar qəbul edilirsiniz Cahit Şahbazovun mərkəzində. Və mən təbii ki, təşəkkürüm də X-Lady-ədir bugünkü geyimim, dünənki geyimim, ondan sonra əvvəlki geyimlərim hamısı X-Lady-ə məxsusuydu. Neftçilər metrosunun yaxınlığında yerləşir. Vallah dəhşətə gəlmişəm, ay intiqam. İndicə elə müzakirəyə qoymuşuq. Ay Gülnarə, sən hansı ev istəyirsən, bu kirayədə qaldığın ev istəyirsən, mikrofonu götür. Anlaram ki, amma... İzləyicilər sizin səhifənizdəki mənim dediklərimə yaxın cavablar olacaq. Sən düzgün ifadə eləmirsən, ona görə üzr istəyirəm. Görək. Sən deyirsən ki, sən onunla prinsip aparmam. Mən onunla prinsip aparmam. Kimdir, mən onu burada tanımışam. Yox, intiqam deyir ki, Aynurə xanıma kömək eləyin.
Onun bu dəqiqə son həftələri qalıb Aynurənin qara ciyər çatışmamazlığından əziyyət çəkir Aynurə. 23600-ə 600 manata ehtiyacı var. Deyir ki, Elnu deməli Gülnarəni niyə güldürürsən? Siz ölməmisiniz, amma bu insanın həyat icazə verin. O birisi o birisinə də üzr istəyirəm, mən elə bildim o gəlinməz gedir söhbət. İcazə verin də, xahiş edirəm. Mən elə bildim, o biri gəlinə gedir. Bu dəqiqə o xanımın da məsələsindən vacib. Bax, o arxada eləşən xanımın məsələsidir. Mən ona nə deyim, mən onu qarışa bilim. Mənim şəxsi fikrimcə. Sonra odur, sizin məsələni mən o qədər də vacib hesab eləmirəm. Necə? Qədə ki, əri də ortaya salınır, uşaq da ortaya girilir. Ona görə də qalmadır ki, bir dəqiqə Minayə xanım sənə cavab vermək istəyir. Buyur. Bir gəlindən gedir söhbət. Gülnarə xanım niyə məndən didişir ki, məndən söhbət edir? Sən görsün, sən də düzgün ifadə eləmsən, mən səndən didişmirəm. Bəyək qardaş dedi ki, niyə ifadə eləmir? Birinci səndən getdi, sən deyirsən, ondan ərişsən. Mən səndən ərişmirəm. Sizdən çoxdur. Siz bu dəqiqə maraqlanmalı olduğunuz məsələ ayrıdır. İkincisi, ata-baba evinizdə gedin yaşayın. Uzunun bugün məhkəməsi olub, ay Gülnarə. Artıq dərəcədə. Nə şeylər qoyur, xoşqədəmin ətəyindən tutmuşam, başqa bir Allahın, bir də xoşqədəm xanımın. Bəli, gəl, Allah razı olsun. İntiqam müəllimin fikridir. O, intiqam müəllim Aynurədən danışır. Üzr istəyirəm, mən deyilə, mən səhv başa düşmüşəm. Xəstə insana kömək eləməliyikdir, birinci ona kömək eləməliyikdir. Deyil, günləri qalıb, həftələri qalıb, qaraciyyə köçürməsi lazımdır. 134 mini 7 ilə yığıbdır. İndi son günləri qalıb. Təsəvvür eləyirsiniz, əgər bu son günlərdə o 23600 min dollar manat yığılmasa, üzr istəyirəm, və bununla da o 134 min dolların üstündən xət çək, 7 il əziyyətin üzərindən xət çək, 7 il qapı-qapı düşüb dilənməyin üstündən xət çək, intiqam onu deyir və gənc qadın, heç kimsəsi yoxdur. Tək tənha, yalnız siz varsınız. Ona görə mən hər birinizdən rica edirəm. Aynurəyə kömək edin. Görürsünüz, orada kart nömrəsini biz verdik. 23600 manat qalıb, bəzi tamaşaçılar. Əgər bu bir neçə həftədə, bu ayın sonuna qədər biz Aynurəyə kömək edə bilməsək, 7 ilə yığdığı 134 min dollar məhv olacaqdır. Həm Gülnarə, Aynurə məhv olacaq, həm də o pul. Və Gülnarəyə mən müzakirəyə qoymuşdum da, Xoşqədəm Baxşəliyevanın İnstagram hesabında. Ya hamı demək olar ki, bəziləri yazır ki, Gülnarəyə o ev alın, yazıqdır. Yazanlar da var. Fəridə də yazır ki, axır ki, dərdini açdı dedi. Uşaq qaldı bir tərəfdə, ev düşdü ortaya. Valla nə deyim mən? Xoşqədəm xanım orada ev paylayır ki, Nailə yazıqdır. Valla o qadının nə hiləsi var, heç kim bilmir. Rola girib. Elnurə xanım onu dəstəkləmir ki, alsın da ona ev, bacısı deyil ki. Ay Elnurə xanım, vay dəhşət, day nə istəyir, aser istəyir, sən, ay Allah, nə deyim valla. Yazın öz fikirlərinizi Xoşqədəm Baxşəliyevanın İnstagram hesabında. Gülnarə xanım kirayədə qaldığı ev istəyir, o cümlədən ata mülkündən də pay istəyir. Siz necə düşünürsünüz? Zərifə xanım, bu arada mən yenə xatırladım, çünki məcburam xatırlatmağa, Aynurəyə yardım edək, son günləri qalıb və o cümlədən həftənin 6-cı günü Mahmud Bilir olacaqdı Mingəçevirdə, Mingəçevir sakinləri, o cümlədən Mingəçevirin yaxın olan rayonların sakinləri, Türkiyənin ən məşhur ortoped travmatoloqu gəlir. Kök hücrə istəyirsiniz, sonun qəbuluna getmədən heç bir yerə gedib əməliyyat etdirməyin. 050-994-98-90 əlaqə nömrəsidir. Jalə Qarayevanın psixonevroloji mərkəzində aksiyalarımız davam edir. Zəng edin, bu aksiyalarda iştirak edin. 050-363-10-02 Nömrə 1 psixologiya mərkəzində az təminatlı ailələrin övladları pulsuz müayinələrdən keçir. Kəkələmədən əziyyət çəkənlər, nitqində, yaddaşında problem olanlar 051-563-0147 və təbii ki, Şahdağı xüsusi qeyd edirəm. Şahdağı Quba Truskavets tibbi sanatoriyada 2 həftədən artıq qalana 3 gün pulsuz paket verilir. 051-205-06-42 Zərifə xanım, dediniz ölüm xəbərinə də razıyam. Allah elə ölüm xəbəri çıxmaya, birinci, sağ salamatçılıq ola. İkinci də hər bir şeyinə hazırlıqdan. Nə deyə bilərəm? Amma Lijbi qardaşını götürsün on. Lijbi qardaşımdan bir xəbər çıxsın. Gözümüz yolda elə bir yığılsın anasının.
Atam yazıq onu deyə getdi. 6 bacısınız, ikiniz buradasınız. Bəli, o birilər yəni problem. Bir bacı üçün qardaş nə deməkdir Ayzə? Qardaş hər bir şey deməkdir. Yəni ki, nə deyim valla. Biz 26 ildir nə çəkmişik bir onu Allah bilir göydə, yerdə də insanlar. Məncə qardaş bacı üçün nə deməkdir? Həmi ata əvəzi, həmi qardaş. Hər şey deməkdir, mənə elə gəlir. Qardaş bacı üçün odur. Bacı üçün də həmçin elədi. Bacı həm atadır, həm qardaşdır. Valik həm gedəndə, arxa dayaqdır. Valik gedəndə neçə yaşın var idi? Mən onda 24 yaşım var idi. Ailə qurmuşdum, bəli. Yəni ki, evlənmişdi o, ayrı köçmüşdü də. 10 ildən olardı, 10 ilə yaxın olardı, həm belə olardı. Amma ki, neçə illər keçib də aradan, 10 illiklər keçib az qala, 3-10 illik keçib. Yenə də mən onun elə bir ki, yuxularımda görəndə ağlayıram, dururam ki, yastığım belə... Başında kasırqalar qopsa da sən tüm gücünlə qarşın qoysan da Mən ailə qurmuşdum, onu görmərdim o qədər. Demək olar ki, 30 ilə yaxındır mən onu görmürəm. Amma yenə də həsrətini çəkirəm. Elə bil ki, qardaşımı çox sevirik onu, həqiqətən çox sevirik. Hətta atam o vaxtı yadıma gəlir sağlığında. Demişdi ki, onun ölümünə, bəlkə ölümünü də tapsam qurban kəsəcəm ona. Bax, elə bir söz demişdi atam. Ona görə bizim üçün çətindir. Üstə demişdi ki, o atam rəhmətə gedənə qədər dedi, valiyi axtar. Nə olur olsun o axtar. Tabii, yəni evinə sevin o evladın. Yorğun döşəkdə yatır. İndi anam bizə baxır. Anam, bilmirəm, baxır yoxsa yox. Amma ki, daima izləyir məncə sizi. Neçə yaşı var anam? Mamamın 81 yaşı var. Bax, elə qardaşıma görə bəlkə də onu həyat yaşadır ki, o indi tapılsın, bəlkə görüm ondan sonra i̇stəyir nə bilim. İstəyir onu, çox istəyir. Həyatı nə bilim, bilmirəm, iyi, nə deyim. O da Allah, Allah təbəkkür. Anam, hamımız onu çox sevirdik. Mən istəyirəm ki, Xoşqədəm xanım, onun tezliklə xəbərini verəsiniz. Mən həyəcandan axşam yata bilməmişəm. WhatsApp-da ana ilə danışa bilərəm. Yox, WhatsApp, onlarda yoxdur WhatsApp. O biri telefon, prostoid nömrədir, sadə nömrədir. Kimsə var qonşularınızda? Qonşularımızda var, Zərfə, mamam gili. Mən heç kəsini orada əlaq eləmirəm. Mən onunla danışa bilərəm. Mamamla. Danışa bilərsiniz. Danışa bilərsiniz, amma... Dur, bir dənə yığ gətir də. Dur, telefon haradadır, verin. Zərfə, sənin telefonun. Zərfə xan. Adı nədir ananın? Şəfiqə. Şəfiqədir. Mamam əşdaxı yaşadı. Oradan rayondan çıxıb gələndə ona dediniz, hara gəlirsiniz? Zərifə xanım, durun. Hə. Bura gedirik. Mənimki, məndə görüntülü o necə danışacaq? Orada sizdə yoxdur. Nə səmimiyyətdir bu? Ay, ay, Nurə, dedin kaş bir bacım olaydı, hə? Mənə dəstək verəydi. Götür mikrofonu. Aynurənin çox az günləri qalıb, əziz tamaşaçılar. Bir bacın olaydı, bir qardaşın olaydı. Sarılaydın ona, kömək istəyərdin. 20 ildir də ailə qurmusan, uşağın oldu. Yox. 7 ildir qaraciyyər çatışmamazlığından əziyyət çəkib və 7 ilə küçələrə düşərək 134 min dollara yığıbdır bu qadın. İndi qorxursan ki, o əziyyət. Qardaşım, çox istəyir. İki qardaşım var idi, biri rəhmətə getdi, bir dənə də bu idi. Nə bilmirəm, nə deyim? Heç özüm də bilmirəm, nə deyim? Bu gecə yatmamışsan. Yatmamışam, bolla, əlim əyum əsir. Deyirsən, görən Xoşqədəm xanım nə xəbər verir. Və 11 ildə aparılan axtarış da bu. 11 il yox, daha 12 ildir. 12-ci ilə keçim, mən onu dedim veriliş başlayanda. 11 ildən çoxdur ki, bu şəxslər bizə müraciət edib. Və 11 ildir də bu araşdırma gedir. İndi bəzən görürsən ki, burada oturanlar da var. Deyir, ay Xoşqədəm xanım, bizim araşdırmamız nə oldu? Bizim müraciətimiz necə oldu? Mən Azərbaycan daxilində axtarış aparmıram, əzizlərim.
Elə axtarışlarımız var. Görürsünüz Aysel ilə bağlı. 3 ay ərzində arxasınca düşüb ortaya çıxartdığımız məlum oldu ki, Aysel deyil. Çox sağ olun, Xorqedəm xanım. Sizin əziyyətiniz danılmazdır. Sən bir dənə orada otur, mən tez sponsorları deyim. Çünki mən xəbər verəcəm bacılara. Məhəmmədə də xəbərimiz var. Və Məhəmməd, birinci sizə xəbər verim, yoxsa Zərifəyə? Mikrofon. Bizə verin, qardaşıma. Ay Allah, ay Elşən doktor, heç belə görməmişdim. Bacı deyir bizə, yaxşı o alınana qədər gəl bir Gülnarənin dişini bir göstərin, ay Elşən doktor. Özə gedib Türkiyədə təhsil alıb gəlib, Türkiyədə master klaslar keçib bizim Elşən doktorumuza. Gülnarə, sonra da ev ev deyirsən, gör necə bir doktora verdim səni. Göstərək də dostlar, biz niyə göstərmirik onu, Gülnarəni yox, keçin. Baxın, mən də gəl buraya, Elşən doktor, gəl bura yanıma, çox görmürəm səni, ürəyim partlayır. Deyirəm ki, bax sonra Gülnarə qədrimi bilməyəcəkdi. Elşən doktor Türkiyədə master klaslar keçib bu sahədə. O vinerlər, o bir belə deyək, o blondları, o nə bilim dişi düzəltmək. Yəni diş sahəsi üzrə nə varsa alimi budur. Təşəkkür edirəm, minnətdaram. Alim Elşən doktor. Biz də ən qısa zamanda üzərimizə düşəni eləyəcəyik. Yəni, İndi hazırdır. Az qalıb. Neçə gün qalıb? Yəqin ki, bu həftə ərzində yekunlaşdıracaq. İndi elə elə ki, uşağın məhkəməsi bitənə qədər Gülnarənin də işi bitsin. Narahat olmayın, bitəcək. Yoxsa hələ Gülnarə bura çox gəlib gedəcək. Bizim işlər belədir də, dişi çəkirik, yerinin sağalması var və s. Yəni, inanın bütün komanda, mən buradan üzümü tutub öz komandamıza, yəni bu işin üzdə görünən tərəfi mənəm, bizim laboratoriyamız var, digər iş yoldaşlarımız var. Yəni, bütünlüklə bütün komanda özü də görür yəni hər dəfə gələndə. Yəni, maksimum əlimizdən gələn eləməyə çalışırıq. Mən çağırmadan gəlir. Gülnarə hardır? Bir də mən bu məsələ ilə bağlı da bir söz demək istəyirəm. Bu sadə prinsip bir atalar sözü var, deyir, yaxşılığa yaxşılıq hər kişinin işidir. Yəni, mən burada əslində demirəm o pisti, amma sadəcə olaraq bu cür yanaşmalarda da az bir faiz olsa da maksimum çalışmaq lazım ki, insanın bir işini eləyəndə onu maksimum dərəcədə çalışmaq lazım ki, üzünə vurmadan, nə bilim, bir yaxşılıq eləyərkən ortaya nəfis qarışmasın, yəni maksimum ona çalışıram. Doktorun, bax, mən bir şey deyim, mən bugün Elşən doktoru bura yalvararaq çağırmışam. Çox sağ olsun ki, mənim sözümü də eşitdi. Çünki Elşən doktorun dediyim kimi nə reklama ehtiyacı var, nə heç nə ehtiyacı yoxdur. Bu, kifayət qədər Azərbaycanda peşəkar bir doktordur, kifayət qədər öz pasiyentləri var, Lazer Büyüt Estetik Klinikalar Şəbəkəsinə gedənlər də bilir. Mən onu çağıranda dedi, Xoşqədəm xanım, düzdür, Rəna xanım bunu Gülnarəni bizə verdi. Amma mənim işimi bəlkə göstərməyəsiniz çox. Mən dedim, yox, mən göstərəcəm, səbəb var. Ona görə göstərəcəm ki, yəni bu qədər etiraza baxmayaraq siz Gülnarə xanımı imtina eləmədiniz. Yəni, hər bir insan ikinci bir şansı haqq edir. Mən belə düşünürəm, hər bir insan, kimliyindən asılı olmayaraq. Yəni, deyirsən, Gülnarəyə ikinci şans. İkinci bir şans, mən elə gəlir ki, onun o dəyişimi yəni maksimum dərəcədə bir insan bir görünüşsə dəyişəndə istər-istəməz onun xarakterinə də təsir edir. Özünə ola bilsin, yaxşı bir iş tapa bilər misalsın. Yəni bu belə bir məsələdir ki... Nə deyirsən? Deyirsən, diş gözəl olandan sonra Gülnarə tamamən dəyişəcəkmi? Mənə elə gəlir ki, insan görüntü bugünkü gündə hamımız qəbul edən ki, bu artıq bir sosial bir dövrə gəlib çıxmışıq. Bəli, görüntü deyir, geyiminə bax. Qəbul et, ağlına bax, yola sal, amma indi ora görüntünü də əlavə eləyək, yəni üz. Biz də çalışırıq ki, o həyata özü tutunsun. Yəni, necə deyərlər, deyir o, birisinə balıq vermə, balıq tutmaq öyrət. Biz də çalışırıq ona ki, həyata tutunsun, yəni bir dəyişilsin, özü öz, siz dediyiniz kimi, yəni çətin şəraitlər güclü xarakterlər yetişdirir, güclü insanlar yetişdirir. Yəni o çətinliklərdən... Çətin şəraitlər güclü insanlar yetişdirir. Doktor, siz hər gün gəlin, oturun burada. Gözəl ekspertlik eləyərsiniz, gözəl fikirlər söyləyərsiniz. Çox sağ olun. Mənə nömrəni yığın, deyirin, dostlar. Mənim telefonumda... Kəmələ doktora da çox sağ ol, deyirəm. Sizin özünüzə də çox sağ ol, deyirəm. Öpşi kollektiv işləyən həkimlərə təşəkkür edirəm orada. Keç otur, Gülnarə. Keç otur. Həqiqətən, doktor, mən sizə təşəkkür edirəm. Ürəyinizə görə, mərhəmətinizə görə və peşəkarlığınıza görə. Çox sağ ol da bugün məni qırmadınız. Dediyim kimi, sizin nə əyləşim, bu qədər pasiyentlərinizdən üzr istəyirəm. Bugün alt-üst eləmişəm. Alt-üst elədim sizin işlərinizi.
Gətirin, telefonu mənə verin. Zərifə xanım. Aman Allahım. Verin. Bacılar həyəcan keçirirlər. Bəli, çox həyəcan keçirir. Bu arada Mahmud bilir 6-cı gün olacaqdı bizim Mingəçevirdə. Xahiş edirəm, yazın 050 994 98 90 əlaqə nömrəsidir. Şəfiqə xanım idi. Alo. Şəfiqə xanım. Şəfiqə xanım, eşidirsiniz məni? Xoş gedəm xanım sizi narahat eləyir. Oğlum Valeh ilə bağlı məndən xəbər istəyirsənmi? Mən oğlumu istəyirəm səndən. Canım. Mən oğlumu istəyirəm, qocanam səni, qurban oğlum səni. Mənim nəsəsini oğlum yaşıdan mənim səndən səndə yeriyəm bilmirəm. Can ana, mən sənə qurban olum, mənim gözəl anam. Yox, canım, mən qocayam, demirəm, sən yapsınlar mənim. Qurban olum, gözüm də görmür, mən nə sevəliyim. Ona gələ bilmirəm, mən həm nəsiz sənə baxırdım. Deyirdim, xoş qədəm xanım. Mənim oğlumu kəsir, oğlumu kəsir. Həməsə deyirdim, mənim üzrünə. Bilirəm, bilirəm. 11 ildir oğlunla bağlı sən axtarıram, araşdırma aparırdı və heç vaxt onu arxaya qoymadı. Xüsusilə yaşlı insanların müraciəti, yaşlı atası, anası olan bizim axtarışlarımız ki var, onlara daha çox üstünlük verirdik. 26 ildən sonra oğlunla bağlı sənə xəbərim var. Anacan, mənə indi baxırsan mı? Baxıram. İndi bax, mən 26 ildən sonra sənə xəbər verirəm. Xoş qədəm, səni mən spor kimi görürəm orada. Can sənə qurban. Qurban olum, yalvarıram sənə. Qurban olum, əzmin altında ölüm. Elə demə, anacan, elə demə, mən sənə qurban olum. Sən indi mən telefonu qapadıram, mən indi telefonu bağlayıram. Siz mənə oturun, televizorda görəcəksiniz. Mən oğlunla bağlı sənə xəbər verirəm. Disağ ol, salamat qal. Allah eləməsin, anacan, öpürəm sizi. Can ana, mən sizə qurban olum. Can analar, can analar, can analar. Bütün əzabları çəkən fədakar analar. Övlad pis olarsa ananı həmən günahlandırarlar. Yaxşı olanda heç ananın ya ana yada da düşməz. Bala gedər, bala dərdinə yanar analar. Bugün nə qədər, baxın, Suma xanım oturub burada, neçə illərdir övladını axtarır. Oğlu Rusiyada qətlə yetirilib, Dilbər xanım. O, nə bilim, nə deyim mən sizə? Analar bir zərifə, analar bir. Gəlin bura, gəlin mənim yanıma, gəlin. 26 ildən sonra sən axtarramın 11 ildi apardığı araşdırmanın sonucunu elan edirəm. Sən axtarram, Valeh ilə bağlı ekran qarşısında əyləşən, gözləri görməyən anaya və bu studiyadakı bacılara xəbər verir. Çatın. 29 ildən sonra bacılarının axtarışına çıxdı. Anadan nə böyükdü bacı? Bunlar mən ana əvəzi bağrına basıblar. Faciələrlə dolu həyat hekayəsi. Ağır xəstə idi valisədə. Məhəmmədə bacıları ilə bağlı hansı xəbər veriləcək? Xahiş edirəm, siz mənim bacılarımla görüşdür. Sən axtarıramın dəhşətli araşdırması. Az sonra sən axtarıramda. Sponsorlarımız haqqında məlumatları verim. Təşəkkür edeyim hər bir sponsorumuza. Qeyd edeyim ki, bizim Jaliyə Qarayevanın psixonevroloji mərkəzinə təşəkkür edirəm. Epilepsiya, baş ağrısı, miqrenindən əziyyət çəkənlər 050-363-1002-yə zəng edə bilərlər. Aytən Səfərovanın sonsuzluq mərkəzinə təşəkkür edirəm. 10 il, 20 il, 30 il uşağınız olmursa, Aytən xanımın mərkəzinə 050-455-8282-yə müraciət edə bilərsiniz. Lazer Büyük Estetik Klinikalar şəbəkəsinə təşəkkür edirəm. Elşən doktor, diş doktorumuz
bugün studiyamızdadır. Türkiyədə təhsil alıb gəlib, master klaslar keçib, dişinizin gözəlliyini istəyirsiniz. Estetik, kosmetik, stomatologiya, ortopediya, protezlər, yəni dişlə bağlı nə varsa Elşən doktor bilir. 055-208-44-18 055-208-44-18-ə zəng edə bilərsiniz. Və təbii ki, Fetal Mərkəzin doktoru, radioloq Elnarə xanım Sərdarovaya təşəkkür edirəm. Xüsusilə də hamilə xanımlar mənə diqqətlə qulaq asın. Elnarə xanım Azərbaycanın ən məşhur radioloqudur. İsraildə və Avstriyada ixtisaslaşmışdı. Yəni, ana bətnində uşağın anadan gəlmə ürək və beyin qüsurları, genetik xəliklərin, dəliklərin yəqin ki, burada yazılmaq istəyir. Bəli, bəli, genetik xəstəliklərin aşkarlanması məqsədi ilə həm ultrasəs, həm də emirti müayinələrini həyata keçirir. Nömrəni də mənə xatırlatsınlar orada. Çünki mütləq mən bütün sponsorlarımızdan xahiş edirəm ki, yazın. 050-209-7555 050-209-7555-də Elnarə xanım Sadıqovanın əlaqə nömrəsidir. Şahda Quba Truskavets tibbi sanatoriyaya təşəkkür edirəm. Yesin tüküyə Kislavotskaya, Truskavetsə getməyə ehtiyacı yoxdur. Artıq o sanatoriya Qubamızdadır, əziz tamaşaçılar. 051-205-0642 051-205-0642 əlaqə nömrəsidir. Bəxtiyar Hüseynova təşəkkür edirəm. Bizim dəyərli uroloq-androloqumuz Türkiyədə təhsil alıb gəlib. Uroloji-androloji problemi olanlar 055-694-4050-yə zəng edə bilərlər. Doktor Mahmud Bilirə təşəkkür edirəm. Türkiyənin ən məşhur ortoped travmatoloq, o cümlədən kök hücrə üzrə tək doktorudur. 050-994-98-90, o cümlədən üzünüzü gəncləşdirən Samirə xanımın da əlaqə nömrəsini verim. 050-664-17-71. Nömrə 1 psixologiya mərkəzinə təşəkkür edirəm. Uşaqlarınız kəkəliyirsə, nitqində qüsur varsa, 051-563-0147-yə zəng edə bilərsiniz. Və təbii ki, Medeira Hospitalına təşəkkür edirəm. Günel Bayramlı, Azərbaycanın tək estetik plastik cərrahı Günel Bayramının yanına getməklə siz iz qalmadan, xəstəxanada qalmadan, deməli, çən altı, qol, qarın, bud və s. nahiyələrinin piylərindən azad ola bilərsiniz. 055-225-57-77 əlaqə nömrəsidir. Cahid Şabbazova təşəkkür edirəm. Xarici ölkələrdən bizə baxanlar, o cümlədən tələbələr. Eksimer əməliyyatı Cahit Şabbazovun mərkəzində 1450 manatdır və sizlər növbədən kənar qəbul olunursunuz. Həm tələbələr, həm də xaricdən gələnlər. Varikoza qarşı Proven krem gelə təşəkkür edirəm. Ayağınızda hər hansı bir ağrı, şişkinlik varsa, mütləq alın. Təşəkkür edim hər kəsə və yenə deyirəm, mən həqiqətən də mənim üçün ən ağır dəqiqələrdir ki, bu dəqiqə mən iki bacıya xəbər verəcəyim, əgər hazırıqsa və bu arada da Gülnarə xanım üçün də yazırlar mənə ki, niyə oxumursunuz? Xoşqədən Baxşəliyevanın Instagram hesabında Gülnarə xanım ev istəyir yazdım. Millət, bilirsiniz nələr yazırlar. Yazır ki, pərişan ki, Xoşqədən xanım, ona qalsa sizin yerinizdə oturub veriliş aparmaq istəyəcək. Qarayeva da yazır ki, evi kim istəmir ki, hazır çıxmışkən bəxtini sınayır. Yazırlar Gülnarə, ancaq səndən yazırlar. Minayə xanım da qaldı kənarda, gəlmişdi ki, o uşağa baxmaq üçün. Aynurə qaldı, mən xayiş edirəm hər birinizdən 134 min dolları yığıb yetdi ilə sağalmaq istəyən Aynurənin son həftələri qalıb. Bu ayın sonuna qədər vaxtı qalıbdır, 23600 manatı çatışmır. Görürsünüz. Kart nömrəsi artıq orada gedir. İkili ekranlarda da var, sonra titrlarda görürsünüz. Xayiş edirəm, kömək edin aynı oraya. Yardım edək. 23600 manat qalıbdır. 7 il çəkdiyi əziyyət əlində qalmasın. Gəlin bura sizlə, bacılar. Ananız da indi mənə baxır. Çox mikrofonları da götürün. İstəyirəm, anana deyim ki, buradan, amma çox paxılsan azən. Dedi, birinci mənə xəbər verin. Çox paxıldı. Mənim anam qoca qadındır, o həsrətini gözləyir. Məhəmməd də keçər mənim günahımdan, düzdürmü Məhəmməd? Anama geri var. Çünki Şəfiqə xanımın 81 yaşı dedi. 81 yaşı var. 81 yaşı var, gözü görmür. Görmür, hə. Bugün ona xəbər verək. Hə? 11 il apardığımız araşdırmanın nəticəsi olaraq deyirəm. Qardaşınızı
Ukraynada tapdıq. 26 ildən sonra. Buyurun. Ay Allah. Ay. 93-cü ildə Gəncədən çıxmışam. Gəncədən çıxarkən orada kimləri qoymuşsunuz? Ata, anam, qardaşım, bacım, həyat yoldaşım, uşaqlarım Gəncədən çıxarkən Astaxan Adam gəldim Rastov Azərbaycandan çıxan günlər, yəni 93-cü ildən bu günə qədər siz qoğum əqrəbə ilə, dost, qardaşla, ailə, uşaqla heç birlə bir əlaqə saxlamışsınızmı? Heç birlə əlaqə saxlamamışam. Şamının səbəbi nə olub var ki? Səbəbi olub ki, sağ gözümü itirmişəm. Davan əkrizəsində olub da, bu dalaşmışsın, sağ gözümü itirmişsən, aha. Ona görə ki, utanmışsan, ona görə şey, mən əlaqəyə çıxmamışam. Ne saklamamışım? Bunun günü büyükü günlə siz harada seçdiyirsiniz mi? Eskiciyi de işlemirəm. Siz büyükü gündə Ukrayna'da haləli değilsiniz ki? Yok. Olmamışsınız da böyle? Yok. Doğumlarına, azizlerine, yakınlarına ne demek istiyordun? Что вы хотели сказать? Я их хотел сказать, что я их дуже люблю. И каждый день за них думаю. 26 ildən sonra Şəfiqə xanım oğlunu bu vəziyyətdə görür. Azərbaycan dilində belə danışa bilmirəz tamaşaçılar. Bizim Sənaxtarramın 11 il apardığı araşdırmasının sonucudur. Küçələrdə səfil vəziyyətdə tapıldı. Ürəyim ağrıyır. Ata, mən nə cavab verəcəm, ay bayi? Atanı görürdüm. Saxta bulursan, amma bu günlərini görmədim. Öldü arzularım. Ay bayi, yemin edərim, yer, yer. Mən tuta bilsəydim sana Üç gündür yata bilmirəm, ay bayım, dərman üçün ilərsin, Mən tuta bilsəydim sana hələyim Ay, yollarımla Yazılmamın Ay, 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 ay Almara xanım, gün o gün olsun ki sənin ilqarın tapılsın. Mikrofonu götür. Gün o gün olsun ki 54 il öncə əlindən alınan 4 aylıq ilqarın tapılsın. Bil ki, mən geri çəkilməyəcəm. Almara xanım, biraz öncə dedim, məni təhdid eləyirlər. Siz də o təhdidlə, mən o adamı təhdid eləyənin harada, necə, hansı yerdə işlədiyi haqqında da bir söz demirəm, deməyəcəyəm. Amma bil, Almara xanımın araşdırmasını edəcəyik. Sağ olun, xoş gedəm xanım, çox sağ olun. Bir dəqiqə sizə bir şey deyim, bununla işimiz bitmədi ki. Elə bilirsən, bitdi. Gör. Yox, sən onu canlı-canlı görmək istəmirsən. İndi hələ videonu gördün də. Şəfiqə xanım, gözünüz aydın olsun. Görmək istəyirsiniz, onda görək. 26 ildən sonra qardaş və bacılar üz-üzə gəlir. Buyurun. Nə gəzəl. Nə gəzəl. Bax, oradadır, Skype bağlantısında. Vali, bacıların studiyadadır. Sən gidin. Ay Vali, çox sağ ol, çox sağ ol. Vali, bacıların studiyadadır. Zərifə studiyadadır. Zərifə. Sən mənim zərfəyəm. Ay Vali. Natella'dır, Natella. Sen orada bize burada. Hayat güzel, haram oldu 26 yıllar. Adam göz aydın olsun, ay
Allah bugünlü günü görmesin. Yaxşı ki görmedim onu. Valik gelmek istiyor. Ben de gelmek istiyor. Ay Valik kurban olun. Tercüme edin. Valik Azerbaycan dilinde bir sözü bile bilmir. Han, sizin 26 yıl evvel gönderdiğiniz Valik değil o. Valik ben İstəyirik, sən istəyirik, gəl. Nə olur olsun, qəbulumuzsan, ay Vali. Anan da, bacıların da, qardaşın uşaqları da, hamısı sən lazım. Tanıdım, tanıdım. Bir dəqiq, bir dəqiq. Zərifə. Ay, qurban. Tanıdım. Nutella'da, Nutella'da Vali, Nutella ve Hatice, Zarifə. Anan. Anan, Vali bak, anan hal-hazırda ekran karşısındadır, gələ bilmir, gözü görmür. Anana nəsə denən, o səni eşidir, anana nə demək istəyirsən? Bir kəlmə söz deyir, sizə yetinmaz. Anamı da çox istəyirəm. Ay, Vali, sən ağır çox. Senin oğul olmamışsın ahı. Niye bizi yandırdın yaktı? Sen her hamını gözü atan isteydin olasın. Sen ile bir oğul olmamışsın ay bana. Başını sürürdüm sen bu el namusla, gayretle yaşayan halal kişinin halal zerbetini... Nesimi senin başına... Bir dakika, Vali, Vali, bir saniye, bir saniye, sakit olun. Bir saniye, sakit. Vali, Nesimi senin başına ne müsibetler getirdi? 26 yıl evvel seni Nesimi apardı ora. Nesimi ne inedi? Nece oldu ki ondan ayrı düştün? Tut nevini var. Nesimi günahkar değil. Niye? Ayrıldınız. Niye ayrıldınız? Niye? Niye ayrıldınız? Niye? Nəsə axı siz bir yerdə getmişdiniz, bir xəyallar qurmuşdunuz. Nə oldu? Niye ayrıldınız? Nə baş verdi? Ayrıldıq. Yaxşı. Karakter. Vali, bu neçə ildə, 26 ildə niyə sən ailənə bir dənə zəngi belə etmədin? Niyə bax bu bacıları, niyə sən ananı sənsiz qoydun? Niyə? Rus dilini, Azərbaycan dilini bilmir, ona görə bir dəqiqə. Xoşqədəm xanım. Buyurun. Mənim gözüm dalaşdım, gözüm görmürəndim. Dalaşdın ve da... Aha, gözün görmedi. Ondan sonra utandın mı Azerbaycan'a gelmeye? Utandım. Aziz kardeşim, bu bir hayatıydı. Vali, ben sana bir şey deyim. Düz 11 il idi seni aktarırdık. Ben bir de orada Elşad müəllim gelip yakınlaşsın. Ben o kardeşimi kucaklayıram, öpürüm. 11 ildi seni aktarıram için neçə-neçə aktarışın bu belə de arkasınca gönderdiğimiz şəxslərdən biri de Elşad müəllim oradadır mı? Elşad, bir dəqiqə yaxınlaş. Mənim əzizim, mənim qardaşım, mənim canım, səni axtarıramın fəxri üzvü. 11 ildə səni axtarırama can qoyan şəxs. Mən sizi alqışlayıram. Burada hər kəs sizi alqışlayır. 11 ildir biz Valehi axtarırdıq. Və 11 ildə Elşad belə bizi tək buraxmadı. Nəinki Valehin axtarışına, eyni zamanda digər axtarışlarımızda bizə yaxından kömək eləyən, cibindən pul verib geyindirən, cibindən pul verib bura sən, Azərbaycana biletini alıb göndərən igid qəhrəman oğullarımızdan biri deyil. Şad sən axtarramın könüllü fəxr üzvüdür. Qarşında baş əyirəm. Öpürəm səni, mənim əziz qardaşım. Allah min qat əvəzin sənə versin. Borcumuzdur. Elşad, indi sənətlərini düzəldəcəyik. Əzizim, sənətlərini ya məni ora gətirmə. Sənətlərini düzəldirik. Ən qısa zamanda Vali, ay, ürəyinə qurban olun. Mənim gözəl qardaşım. Sağ olun, xanım. Çox sağ olun. Can. Allah minnət olsun.
minnettarım. Siz bilsəz ki onu necə tapmışıq küçələrdən. Bilsəz ki Elşad onun yeməyi olub, Elşad onun əyninə paltara qədər alıb. Nə deyim Elşad, qurban olum sənə. Bacın sənə qurban olsun. Öpürəm səni. Çox sağ ol. Sağ ol Vali. Anan sənə baxır. Son sözünü de Vali. Tamam. 26 ildən sonra. 26 ildən sonra gəl gələcəksən. Söz verirəm gətirəcəm. Söz verirəm Zərifə, söz verirəm. 26 ildən sonra 26 ildə axtarılan Valeh ilə bağlı araşdırmalarımız 11 il getdi əziz tamaşaçılar. 11 ildən sonra bu da nəticə. Əməyi keçən hər kəsə Elşad bəy başda olmaqla təşəkkür edirəm. Sevdiklərinizi qoruyun. Sevdiklərinizi qoruyun. Gözünüz aydın olsun. Gedə bilərsin. Sənə qədər təşəkkür edirsən, Marsın. Çox sevdim sizi. Bu bizim uğurumuzdur. Bu 11 il sən axtarılamın apardığı bir araşdırmanın nəticəsidir. Çox sağ olun. Deyin, sağ olun, məni utandırdınız. Gedin, Gülnarəyə yazırlar. Bilmək istəyirəm, nə yazırlar. Gülnarənin qızının da məhkəməsi. Bir dəqiqə. Axı, indi tamaşaçı hamı gözləyir. Bugün Günelin məhkəməsi olubdur. Frəngiz xanım gəlməli idi studiyaya. Buradadır mı? Məhkəmənin nəticəsi açıqlanacaq. Frəngiz xanım. Hədi, gedin. Gedin ki, məni... Verəcəm sizə. Mənim ki... Qurban olma. Sağ olun, gedin. Frəngiz xanım deməli gəlir studiyaya, amma mənə deyirlər ki, vaxt yekunlaşır. Sabah qaldığımız yerdən davam edəcəyik. Günelin məhkəməsi oldu. Məhkəmədə nələr oldu? Günel kimə veriləcəkdir? Və sevdiklərinizi qoruyun. Sevdiklərinizin əlindən elə sıx-sıx tutun ki, bir gün itirdikdən sonra acı-acı gözyaşları tökməyəsiniz. Allaha əmanət olun. Əmanət olun Allah'a.